Qonşumuzun acdığını bilib rahat yatırıqsan. Ləyaqəti, dəyanəti vəzifiyə satırıqsan. Dostumuzdan danos yazıb arzumuza çatırıqsa, demək bizdən üz döndərib Allahımız. Hara gedir sabahımız? Dəryamızı bəyənməyib özgəsinin hovuzunda üzürüksə, yad dilində dil-dil ötüb doğma ana dilimizə əgər dodaq büzürüksə, inamımız, imanımız ya heç yoxsa ya çürüksə, demək bizdən üz döndərib Allahımız. Hara gedir sabahımız? Vicdan adlı bir mələkdən üz döndərib iblisliklə barışdıqsa, ləyaqəti tapdalayıb özümüzdən yuxarıya yarındıqsa, dinimizi pula satıb özgə dinə sırındıqsa, ruhanimiz dəllal isə, tacir isə, anasının əmcəyini kəsən ilə əlbir isə, rüşvət hacı türbəsini qazanmağa tədbir isə, demək yoxmuş Allahımız. Hara gedir sabahımız? Bir ölkədə satan varsa öz halalca torpağını, biz özümüz söndürdüysə dədəmizin yandırdığı çırağını, ayır görüm əməllərin qarasından sən ağını, bu nəsildən o nəsilə tel qırıqsa, tayfamızı, millətimiz, evimizi, vətənimiz sanırıqsa, vətən millət namusunu danırıqsa, demək bizdən üz döndərib Allahımız. Hara gedir sabahımız? Ömür boyu haram yiyib başqasının halalına cumuruqsa, bir kişiyə mühtac olan əlaçsızdan əgər qismət umuruqsa, gözümüzlə gördüyümüz dəhşətlərə gözümüzü yumuruqsa, özümüzdən ağır gələr günahımız, özümüzü yandıracaq öz ahımız. Demək, bizdən üz döndərib Allahımız. Hara gedir sabah? Salam, gecəniz xeyir olsun, dəyərli dostlar, əziz həmvətənlər, bir daha xoş gördük sizləri. Nota İnternet Televiziyası ənənəvi vaxtında, Bakı vaxtı ilə 23:00, Sərdar Əli bəy ilə canlı yayımdadır. Axşamınız xeyir olsun, Sərdar qardaş. Salam, xoş gördük. Salam, axşam sabah cürortda kimin nəyi var, o xeyir olsun. Biraz uzadan danışın Sərdar bəy, səsiniz hələ ki zəif gəlir, sonra nizamlana deyəkin ki. Elə bundan öncəki proqramda da bir internet nasazlığı yaşadıq. Ümid edirik ki, bu dəfəki qonaqlarla hər şey qaydasında olar. Nəzarətçi dostları görürəm. Salamlayıram hər birinizi. Vaqif Mamedov, Türkoğlu, Türk qoşulubdu artıq, Polkovnik, Nəzarətçi Ləzgi, Turmel. Var olun dostlar, yəqin ki, ilərləyən dəqiqələrdə bizim daimi izləyicilər qoşulacaqlar. Bugün qonaqlarımız var, təqdim eləyəcəyik təbii ki, Sərdar Əli bəylinin ön sözündən sonra. Buyur Sərdar bəy, eşidirik məmuriyyətlə. İlçin bəy, dünən çoxdan tanıdığım bir nəfərlə söhbət elədim. Valla mən çoxdan tanıyıram onu, amma mən onun hələ birinci vətən müharibəsinin qazisi olduğunu bilmirdim. Yəni adam o qədər abırla aparıb gözünü, bilirsən daha bu qədər var, ömründə cəhbə görməmiş, amma cibində veteran vəsqəsi olan adamlar necə adamların gözünü çıxardırlar. Və maraqlı bir şey dedim mənə, dedi ki, 20 ildən çoxdur kirayə qalıram. Və 20 ildən çoxdur ki, bu uşaqlar da böyüyüb filan indi bunları. Ancaq kirayə puluna, bir də çörək puluna işləmişim. Ha, indi bu yaşa xidmətində çalışan bir adamdır. Və maraqlı bir şey dedi mənə. Dedi mən general Hikmət Mirzəyevin
ilk asker olmuşum. Ve hatta dediğine göre bir neçe defa görüşüklerdi. Ama vaziyetin gerçek yüzünü utandığından yanılır diyebilirim. Niye dedim ben bunu? Bakın bu kanunlar falan var da yazılır orada ki bu veteranlar için toprak sahası ayrılmalıydı, ev verilmelidir. Bu yani adamın kanun hakkıdır da. Bunların işine temrak meselesi falan var, feşman var. Adam demeli su 20-25 yılda adam su. Hiç şimdi marağında da ölçü bak bunun niye mesela bütün. Yani öyle şeyler var ki bak askeriye çağırırlar uşakları. Oğlunu askeriye gönderir kaydı bir askerlikten. Öldü adamların özlerini mesela için dövüşe çağırıp yaparlar, muharebe yaparlar. Düzgün. Hiç kim şimdi biz değeriye çönüllü gitmeyi de dair şeydi. Ama kimi lazımdı? Hiçbir haberdarlık edilmeden, ne bileyim hiçbir böyle dert, imtiyaz tanımadan gelirler, çağırırlar, yaparırlar düzdü. Ama sonradan bunların kanunu haklarını burada alabilmek için gerek kapılar döyeler, gerek yalvarırlar, hatta yeri düşenler rüşvet verirler, gerek biraz özür isteyen sırt tıklık eliyeler. Bak böyle aklın başında olan, o el dilinde diye öz künüsünde duranan, özünün bak hiç kime eziyet vermeden, bak elinin zahmetinden çalışan adamlar, veteranlar, hiç kimi adına da düşmür. Şimdi normalde bu kanunda var da, şimdi bu adam dövüşü bunun indi, nece diyeyim, da indi bu. Yadınızda da biz burada defalarca çıkandırdık. Oğlan Kerem'de neydi o polkovnikin adı? Hala ona zat vermirler neydi o veteranlığı tanımı polkovnikin ha. Şimdi bu asker değildi. Şimdi bundan sonra bunun mahkemelere gitmesi 25 yıl evveldi. Bunu gönderecekler şahit tabiatı. Şimdi herhalde bu şahitleri de çok dinlemediler ahı. Yani burada ben hesap edemiyorum ki bir siyasi patikası var. Ama adamın özünü abırlı ve terbiyeli aparması netice itibariyle felaketle neticelenir. Felaket nedir? Bak uşak büyüyüp, uşakları büyüyüp aslında. Bunların sabah evlenmeyi var filanı var. Bunun indi. Lisizde indi bu evlenme icat meselesi. Uşakların biraz ağır meseledir. Ev meselesi var. Bu bir kızın kapısına elçi gidersen bir unvan olmalı. Çarşı unvanından gelmişim. Bak böyle vaziyet. Adamın vaziyeti doğrudan diyorum. Oturup böyle aram aram danışır ve ben de kulak açsa adamın içi parça parça olur. Niye bu kadar lağı? Niye bu kadar mesela için? Değil bana hiç lazım değil. Da bir tutak ki bir 5-10 kvadrat yeri olsun. Nihayet 25 yıldan sonra indi özüm bir tane ne bileyim çalışarım. Yani evden çıkanda bağlamaya bir kılım olsun yani. Bilim ki öz evimden çıkıp gelirim da. Yani adamların temennisi de çok değil. Mesela için bu ülkede veteranlık adına ondan sonra ne bileyim bak bu dövüşçü adına o kadar hokkalardan çıkanlar var. Çoğunu da araştırsam çoğu yok. Ekseriyeti. Ümmetçi dövüş görmüyor. Ben bilmiyorum ben buradan indi neyi niye bildim mesela için. Ben isteyeyim indi tanıyanlar bilenler kim varsa bu Hikmet Mirzayev'e bir haber eylesinler. Generala. Ki senin askerin böyle. Yani eli göğde Allah'ın üzere kalıp. Ve bugünkü Hikmet Mirzayev'in imkanları böyle der ki yani sözünün gücü ve onun nüfuzu herhalde bir askeri hoşbaxt eləməyə yeter. Onun hoşbaxtlığı için de çok da büyük bir şey lazımdır. Mesela çünkü ne bileyim 5-10 kvadrat, 1 sot, 2 sot yarım torpaq. Ayrı da bir şey istemiyorum. Ben dönen ona hiç ne demedim düzdü. Ha, durup özüme fikirlersin ki sabah akşam gelişinde bu hakta danışım. Bilmiyorum o generala haber çatar mı çatmaz mı indi bize onun onun vakti zat olmaz böyle şeylere. Ama herhalde eşidenler bilenler olacak. Ve bu benim için hem de Hikmet Mirzayev'in o cemiyette yaranan yaptı yaradılan nüfuzunun bir testi olacak. Ben buradan defalarla demiştim abi. Bir general o zaman general olur ki bir yok onların askerinin talihini yaşayabilir yüzlerle binlerle zabit gizirin askerin yani bir ordunun tamam talihini
çiğinlerinde taşıya ve onların dertlerine tercüman olabilir. O zaman adam general olur. Yoksa öyle böyle orada burada 500 adamı tariflemeyenle yahut da lampaslı şalvarla o bazlığa gitmeyen generallığına bir alakası yoktur. Hemen bir daha diyorum. Buradan xahiş ediyorum. Kim tanıyır, kim bilir, kimin alakası var? Ha. Ben bir iş şekilde askerin adını çekmiyorum. Yani Hikmet Mirzayev için problem değil asker takmak. Zaten haber çatan kim özü bilecek kimden söylesin. Bir kimse müraciət eləsin, desinler ki, senin askerin əbələ, ortalıkta kalıp. Ve o hesab edilir ki, general, yani bayağı dedim, onun nüfuzu da bugünkü imkanları ve gücü yeter ki, onun askeri özünü xoşbaxt saysın. Hem de bu ülkede bir nefer adam da olsa durup desin ki, benim de, bizim de bir generalımız var. Ve ben de öz adımı deyirəm, ben de herhalde borçlu kalmaram. Bizim gücümüz söze çatır. O değirmeli sözdü, ben buradan mütləq diyeceğim onun hakkında. Demirəm. Serdar Bey, bak bu danıştığım mesele vallahi billahi adamı elə içten elə silkeleyir ki bak bu əxlaqlı olmaqdan danıştım, bir əskərdən nümunə gətirdim. Tək əskərlə bağlı deyil ki, ümumiyyətcə əxlaqlısansa, ədəblisənsə, atdığın addımı bilirsənsə, düşünən insansan, böyük kiçik qədri bilən, yerini bilən adamsan, sanki bu ölkədə yeri yoxdur bu cür insanlara. Mütləq namussuz mu olmaq lazımdı yaşamaq üçün? Niyə belə bir hal yaranıbdır? Mütləq yalan danışmalısan, mütləq oyun oynamalısan, mütləq əxlaqsız olmalısan. Bax bu hökumətdə də görsənir, bu nə bilmiyim müxalifətdə də görsənir, bu televiziyada, mətbuatda da görsənir, vətəndaşda da görsənir. Harda ki normal vətəndaş var, insan var, əxlaqı var, o adamlara yer yoxdur. Çok garibədir. Herhalde gözleyek. Hikmet Mirzayev'e bu benim için bir test olacak aslında. Herhalde güzel diyelim. Ben oradan da onun hakkında böyle. Herhalde deyilenler Salam, akşamınız çok hayırlı. umarım ve dilerim ki hakikat olsun. Ve eğer deyilenler hakikatse bu haberin generala çatmağından çok çekmez ki ben buradan hemen askerin adını da ilan ediyorum. Ve Hikmet Mirzayev'e teşekkürümüzü de çattırarak ve onun da gerçek bir general olduğunu Azerbaycan halkına müjdeleyelim. Ve biz hamımız da sevinirik ki gerçekten de o bütün o parametrelerinden generallığa layık bir general olmaya layık bir generalımız var. Herhalde olmamış değil, var yani adamın hakkında öyle böyle boşuna değilmez bu sözler. Çok değiller danışılarak ama ben indi gene derim. Benim için real iş göz kabağında olan budur. İndi hatta o General Mirzayev'in özü mesela için. Ümumiyyətcə bu ordunun generalları var, yüksek rütbəli zabitleri var. Ben her zaman demişim, bunların hamısı vətən xaini ola bilməz. Mesela için hala burada bir əsgərdən söhbət gelir. Da. Bir polkovnik aylardır ki, illərdir. Sadece ben dövüşmüşüm, benim dövüşme hakkımı tanıyım, ben dövüşte olmuşum. Bunu mahkemelerde hatta birbaşa nazirin şahitliği elədiyi məhkəmədə sübuta yetirebilmirsə, o zaman onun özünde de bir dad var. Adamların niye belə imici var ki, mesela için? Tutaq ki, laf elə Hikmet Mirzayev için bu meseleni araştırmak ve çıkıp böyle erçiyana bir söz demek ki, bu polkovnikin hakkını tanımak zorundasınız. Ve ile ne kadar polkovnikler, ondan sonra ne bileyim, yüksek rütbeli Çinli zabitler, aşağı Çinli zabitler, sayısız hesapsız gizirler var, o mahalleler var, sayısız hesapsız. Ondan sonra ne bileyim, bak böyle askerlerindeki daha sayı hesabı yoktu. Hele ikinci savaştan sonra bak bu 44 günlük Cahan Şumul Savaşı'nın sonunda da ne kadar yüzlerle binlerle askerler ne bileyim filanlar, ortalıkta kalanlar var, her gün danışılır, her gün değilir. O günü bir deyəsən şəhid anası intihara cəhd edib, belə bir şey eşitdim. Niyə bu şeylər olmalıdır? Və bu şeylərin bax generallar heç olmasa bir 200 generaldan 10 nəfər və yeri gələndə ayağa durub ya bu ölkədə bu insanların haqqını tanıyın deyə yumruğunu stola vurarsa məncə çox şeylər dəyişər.
Sadece hamı sanki biraz bak böyle necə deyim mi? Onlar da o cürə abırlarına kısırırlar. Ki adam bəziləri deyir sözüm yerə düşərmi? Bəziləri fikirləşirlər ki mən deməklə nə dəyişəsiz ki? Bəziləri sadəcə oturduqları yeri məqamı qorumağa çalışırlar. Və bütün bizim problemlərimiz oradan qaynaqlanır. Bir daha deyirəm, bu 200'dən çox general var bu Azərbaycanda, düzdür. Və bunun 200'ü də üzdə tutma vətən xaini ola bilməz axı. Onun içində heç olmasa 2-3 nəfər olmalı ki, yeri gələndə ayağa durub heç nəyə baxmayaraq, heç nəyə baxmadan yumruğunu vurub bu ölkədə bu şeylər belə getməz, gedə bilməz deyə bilməlidir axı. Yəni biraz mənim üçün maraqlıdır. Mən vallahi indi öz adıma deyirəm, mən heç belə mən general da deyildim ha. Mən yəni o dövr üçün ən o axırıncı sırada duran adam idim. Mən hər zaman haqsızlıq gördüm, məsələn, üçün etiraz elədim. Ondan sonra mən bu əsgərlərlə davranışın, bu cürə davranışın yaxşı nəticələrə gətirməyəcəyini dedim. Mən zaman zaman indi demişəm, mən onlarla, yüzlərlə bəlkə də əsgərin taleyinin necə təhlükəyə girdiğini gördüyüm anda nələr eləmişəm indi özləri bilirlər. Heç nəyə gücüm çatmayanda valideynlərini çağırmışam ki, gəlin, uşağınızın vəziyyəti yaxşı deyil, baxıb eləyən də yoxdur. Amma ona baxmaq mənim işim deyil idi ki. İndi danışırlar, bu zadda tərtərdə bu həkimlər zadda, nə bilim, bugün gene o həkimin biri çıxıbmış, Xural TV-də. Az qala hətta deyilmiş ki, təxribatçı suallar verməyin, nə filan filan. Adamlar, yəni bax, o həkimlərin işi idi, o əsgərlərlə maraqlanmaq, heç vecdərinə də deyildi. Ondan sonra o komandirlər var idi, müxtəlif pillərli komandirlər. Tağıp komandiri var idi, bölük komandiri var idi. Bölük komandirinin 3-4 müavini var idi. Hər bir hissə komandiri var idi. Onun 5-6 müavini var idi. Və bunların hamısı bu əsgərlərə görə başından məsuliyyət daşıydılar. Yəni nizamnamiyə görə ondan sonra bu əsasnamələr nizamnamə bunları birbaşa məsul edirdilər. Heç kimin vecinə də ölüydü məsələn üçün. Onlarla əsgər yatmağa da qoymurdular. Bunların deməli düz deyəndə qurşaqdan aşağı ayaqları məsəl suvadaq yara olurdu. O zaman belə qəribə bir şeylər var idi. Bunların bax adı nədir? Əsgərin o az paltarlar bir də bu yataq ləvazimatları var mı? Nə prostun adı, nə bilim bu yastıq üzü falan. Demək təsəvvür eləyin ki, indi maraqlıdır, bilmirəm indi nətərdir o şeylər. Ya o zaman xeyli miqdar tutaq ki, hərbi hissənin xeyli miqdar hesabdan hesaba pul köçürülürdü. Hansısa bu bu da Xımçıskadır, nə bilmirəm oralara. Ki paltarlar yüyülsün. Camaşırxanalar var da bu şəhərdə. Mən bunlara deyirdim ki, siz o pulun yarısını oradan ki verin. Mən burada hərbi hissənin dört yanı dalıydılar. İri, böyük məhəllə evləri idi məsələn üçün. Hamısı da qadınlar vardı. Deyirdim mən burada bu qadınlarla danışacağam. Bak bu paltarlar hamısı yuyulacak, tülünecek her haftada da. Yani. Ve en üstün seviyede. Bu pulu da bu kadınlara verecek bu bunlar iş yeri gibi de. Ya dediler ne danışsan elden bir problem. Niye? Bu pul köçürmelerde buraları el kızdırdı. Evvelde ne baş verirdi? Sen bugün alırdın birinci kategoriye tutakçı. Birinci kategoriye. Ne bileyim bu prostin adı soran bu yastık uzu falan birinci kat. Yani teze zavaz koy böyle de. Fabrik. Aldım ben bugün onu. Bir hafta əsgər yatdı. Gələn hafta bunu gönderdim da camaşırxanaya. Eləcə say var idi da. Əvəzinə gəlirdi bilirsiniz nə? Nə bileyim 10 il işlənmiş nə bileyim bak belə. Ben deyirdim haifdir bu dövlətin bu belə israf olunmaz ki. Yani adıca bir şeyler dedim. Yani ben çalışırdım. Ne bileyim haftada əsgərin hamamı olmalıdır mütləq. Bir kere ben gidə bilməmiştim. Bir cavan leytenant var idi. Orada da biz uşaqları sabunçuda hamamda çimizdirərdik. Suraxanı da. Orada da bir lotu kişi vardı. Köhnədən qalma lotulardan idi. Ağızdan danışıb da belə ağızdan avaram söyüşdə söyüb. Bir dəfə bir leytenant apardı əsgərləri. El oldu ki, leytenant gedəsi oldu. Əsgərlər çimməyə. Gedir orada ne bileyim bu kişiyle söz çap gelin. Başına doldur askeri kaytarırlar. Derim ne inedin sen? Deyir ki acı ne bileyim o kimdi falan. Derim başa düşmedi. Sen tapşırığın diye bu kişiyle ve her bir sistemde sen bak 4 yıl 5 yıl mektep okuyorsun.
Sen bu əsgərləri çimizdirməliydin. Bunlar çimməliydilər. Bunların həftədə bir dəfə heç olmasa çimi paltar. Sən əsgərlər yuyunub çim təmizlənib gəlməliydi. Sən tapşırığı yerinə yetirmişsin. Sən gör burada o hamamçı ilə savaşıbsan, dalaşıbsan ona. Onun məsələ nə dəxli var? Yəni bu həmişə də belə olur. Sən mən yəni demək istədiyin nədir? Gərək anlayasan ki, bax o nədir? Pul onsuz da verilir də. Dövlətin pulu ödənir. Qardaş pulu verin. Mən edadda o qonşu həyətlərdə belə deyək də hamamı belə təşkil edə bilərdim. Amma bunlar niyə o pullar belirli adda hesaplarda hesaplara köçürülüp nağdalaştırılıp korrupsiya malzemesine çevrilirdi. Ona göre de hiç kim vecine de ölüydü. Yani neydi vecine? Ben ne istedim? Ben istedim askerin asfaltları da ondan sonra temiz yuyulsun, ütülensin. Hem de bu devletin verdiği teze o adda yani onu da belirli vaxta verdiler. 6 aylık ne bileyim o vaxta 6 ay yedim mesela. Çünkü 6 aylığa verilen bir asfaltarı ondan sonra 6 aylığa verilen bu pastel lavazımatları bir günü bir haftadan sonra 10 il işlenmiş o bu işlenmiş tadından əvəz olunur. Ben de derdim bunu belirlemeyin de bu devlet bunu askere vermiyor. Getirin bunu özelimizde yani bunu kimse aparıp orada köyüne mallarına değişmesin. Yani bilmiyorum. Belki hiç söhbet buralık değildi ama neyse dedim. Bunlar çok ciddi şeylerdi. Ben de bilmiyorum o işler ne kadar kurulur. Bak o danışırlar. Bu harbide o müeyyen ne bileyim bak böyle hatta en ağır kanunsuzluklar en ağır o harbide tör edilen cinayetlerden tutmuş. Hamısı bak hele xırda şeylerden başlıyor. Hamısı. Nedir? Bu əsgərin 6 aya tutaq ki bir cüt buna çəkmə verirsen. Çəkmə bəzən bir həftədən sonra altı qopur. Bunun çəkməçisi yox. Bunun da adı yox. İkinci çəkməni almaq üçün mümkünü yoxdur. Vermezler oradan. Gerek valideyn gəl ala. Bəzi valideynin pulu da yoxdur. İmkanı da yoxdur almağa. Heç bəzilərin yanına heç valideyn de gəlmir. O zaman ne olsun? Kimə nə anlatabilirdin ki? Ona göre deyirəm. Bu generalların ve bu yüksek o ranglı zabitlerin esas işleri en aşağıdan yukarı hem de çok dikkatle, titizlikle bu meselelerle meşgul olması lazım. O zaman asker asker kimi, ondan sonra zabit zabit kimi. Şimdi bakın bayağı dedim kanunlar var düzdü. Bir general, Azerbaycan'da bir general götürsün bu kanunları. Bu muharebe dövrü bitip adam veterandı. Muharebe iştirakçısıdır. Buna ne verilebilir? Ne verilmelidir? Bu kanunları bir okusun ezberlesin. Sonra bir zahmet o general özünün tabiçiliğinde olduğu askerleri onlar için çok hasat dindi. O hamısı kompüterde var. Vursun kompüterden adları soy adları çıkartsın. Soraklasın hamısını tapsın. Bir bir maraqlansın. Bir de general gurilesin. Bir bir maraqlansın. O kanunla verilen imtiyazlar kime çatıp kime çatmıyor. Ve imtiyazı verilmeyen, çatmayan hərbiçilerin, əskerlerin, o aşağı rütbəli zabitlerin ve indi hərbi xidmətdən getmiş. Yani o veteranların, o döyüşçülerin bütün imtiyazlarını dursun tələb eləsin. Dövlətdən tələb eləsin. Ne bileyim, Müdafiə Nazirindən tələb eləsin. Bilmirəm, Sosial Müdafiə Nazirindən tələb eləsin. Ve o zaman o generalın adı sanı düz Amerika'dan belə fırlanıp gələcək. Bunlar eləmirlər ki, bunlar hamısında özlərinin problemi yoxdur. Generalın ne problemi var ki? Bir de daha problem bir general vardı, onu da öldürdüler. Şimdi öldü belə de. Neydi o da? O da problemimle mənə da. Adam özüne verilen evi, Polat Əsmov deyirəm. Özüne verilen evi bir əsgərinə verib. Gördünüz mü? Gez tez adamın adı hallanır çıxır da ortaya. Bak, şimdi bütün Azerbaycan Polat Əsmov'un başına andı ki. Bir ölmüş, dünyasını değişmiş, bir Allah'ın dərgahına qovuşmuş bir generalın hörməti. Yerde kalan 200 generaldan çoktur. Niye? Bak adamlar bunu düşünsünler. Bu dünya fanidir. Onsuz da geçtiğiniz hamı dünyadan köçüp gidecek. Bu Bəli. generallar benim oğlum belə ya olsun, oğlumun maşını olsun, kızımın ne bilim ne olsun, belə oxusunlar, xaricdə oxusun. Gedin ne villa tikim ona, ne arım. Bəs bu generalların general olması oğluna kızına göre olmuyor. General o əsgərlər var diye general oldular. Onların kabırgalarının, onların çiğinlerinin üstünden general oldular. Bir daha diyelim, tek bir general askerlerinin o keçmiş dövüş askerlerinin siyahısını elde eləsin. Bir bir onlarla görüşsün, imkan eləsin. Ve o
devletin kanunlarla onların hakkı olan imtiyazların necə yerinə yetirdiğini yoxlasın. Sonra da düşsün ortalığa tələb eləsin. Və o zaman siz də görərsiniz ki, orada da bir rəqabət başlayar generallar arasında. Və çox sürətlə, bəziləri şəxsi nüfuzunla, bəziləri şəxsi hesabınla, bəziləri zənginlə, həm generalların nüfuzu göğün 7 qatına çıxar. Həm o problemlərin, əsgərlərin, döyüşçülərin problemləri həll olar. Həm də bu şəhid ailələri filan biraz rahat deyər. Amma heç kim heç nə eləmək istəmir axı. Hamı şikayətçidir. Dövlət, dövlət yoxdur yani. Dövlət deyə bir şey yoxdur bu ölkədə. Hamı da elə belə hansısa mücərrət ünvana nə bilim qarğış dökər, nə bilim nə qarar. Amma heç kim heç nə eləmək istəmir. Əsgər çıxıb danışarsa, əsgərin kəlləsini ala bilirlər. İliştirəcəklər, cibinə nəşə atacaqlar, oğlunu tutacaqlar. Bir də danışmaz. Amma bir general ortaya durub, bir general, gerçək bir general. Ortaya durub, yumruğunu vurub. Mənim döyüşə göndərdiyim əsgərin bu imtiyazları tanınmalıdır. Tanınmazsan dünyanı yıxarım başına deyərsə, o zaman görün bu ölkədə nə qədər problemlər çox qısa müddətdə həll olar. Mən bilmirəm, bu söhbət elə mənim yeriydim, yerində öldüm. Bəli, Sərdar bəy, qonaqlar var sadəcə, mən ondan narahatam. Yox, normaldır, normaldır. Bu cür söhbətlərin hər zaman yeri var. Amma biz bugün proqramda dəvət etmişdik, yəni müraciət etmişdik, iki nəfər qonağımız var. Bir dəvət elə qonaqlar. Yox, Sərdar bəy, çıxış edək də mən ümumiyyətcə tanımadığım bir adam iki dəfə Skype-dan yığdı, hətta bir dəfə də qoşdum. Yəni, qabaqcadan danışmamışam, bilmirəm. Tam yad bir adamdır, mən tanımadığım bir adamdır. İki dəfə cəhd edir, mən bilmirəm, onu qoşum mu? Qoş, qoş, görək kimdəniz. Hə, tanımadım, amma birinci ölgənək ola bilər insan bəlkə səhv düşüb. Yeri gəlmişkən onu bir yoldaşı qoşar, görək. Bəlkə də bugünkü mövzu ilə bağlı zəng edir. Sonra qonaqlarımızı dəvət eləyərik. Hə, qoşulur deyəsən. Salam, axşamınız xeyirli olsun. Salam, axşamınız xeyirli olsun. Məni görüb izləyə bilirsiniz. Bəli, mən hələ canlı yayıma verməmişəm, qardaşım sizə. Yəni, bizi bugünləri müzakirə mövzusunda Mürvət bəylə danışmışdıq. Siz mövzu ilə bağlı mı zəng eləmişsiniz, yoxsa necə? Bəli, bəli, Qərbi Azərbaycan ilə bağlı, mövzu ilə bağlı. Mürvət müəllim də düşünürəm ki, bir 10-15 dəqiqə qoşulacaq inşallah. Aha, tamam, onda bir dəqiqə zəhmət olmasa gözləyin, bir dəqiqə. Bir dəqiqə. Bizə dəqiqə, Sərdar bəy. Çünki qabaqcadan yoldaşla mən əlaqə saxlamamışdım deyənə. Dedim, ola bilər. Mürvət müəllim də buyurdu budur. Aha, indi hər şey qaydasındadır. Salam, axşamınız xeyir olsun. Xoş gördük. Hər vaxtınız xeyirli olsun, salam. Zəhmət olmasa özünüzü təqdim edin, mən adı düzəldim burada. Mən Akşin Hacızadə Şiruyev oğlu. Aha, aha, xoş gəldiniz Akşin bəy. Sərdar bəy, buyurun, davam edin, mən düzəldəcəm pəncərəni. Təşəkkür edirik Akın bəy, buyurun. Sərdar bəy, davam edin siz. Akın bəy, salam. Əleykümə salam, axşamınız xeyir olsun. Siz hansı təşkilatdansınız? Mən ümumilikdə belə də açıqlama verim. Özüm Bərdə rayonunda yaşayıram. Bərdə rayonun Yendaş kəndində. Özüm mədəniyyət işçiyəm, eyni zamanda Qərbi Azərbaycan İctimai Birliyinin mədəniyyət şöbəsinin rəhbəriyəm. Eyni zamanda Qarabağ müharibəsi veteraniyəm, buyurun. Bax, keçən dəfə də bizdə o qonaqlar var idi. Bəlkə efirlər var, bəlirli efirlər. Amma bu efirlərə gələndə məsələn üçün filan iş görülməlidir, filan iş görmüşük. Bax, Qərbi Azərbaycan İctimai Birliyinin ümumiyyətcə hədəflərinizdə nə var və indiyə kimi nə işlər görülüb və planını nə tutursunuz? Biraz belə tamaşaçılar üçün deyin, indi mən sizə arada suallar verəcəm. Çünki bu Qərbi Azərbaycan məsələsini
Ben de biraz ucundan kulağından bilirim yani o problemleri. Ona göre buyurun. Aydın Mete, biz artık canlı yayındayız yoksa Gel gel canlı yayında. çok güzel. Ele fırsattan istifade edeyim. Ben bugünleri bizleri dinleyen bütün dinleyicileri de salamlıyorum. Her birinin gecesi hayırlı olsun. Ve icazənizlə bu anda mən Bərdə rayonunda qeyd eləm, yaşadığımı qeyd elədim və əslində Azərbaycanın azadlığı uğrunda şəhidlərin hər biri bizim üçün əzizdir, doğmadır, hara olmasından asılı olmayaraq. Ancaq eyni zamanda vurğulamaq istəyirəm ki, bu günlər həm də Bərdə şəhərində bir il öncə Ermənistanın terroru nəticəsində şəhidlərimiz var ki, onların birliyidir. O şəhidlərimiz və bütün ümumiyyətlə şəhidlərimizi bir daha hürmetle anırıq, Allah'tan onlara rahmet diliyoruz. Allah rahmet eylesin. Şimdi bu tür başlamak özümden boş bilirdim. Qərbi Azərbaycan İctimai Birliği olarak da aslında ümumiyyətlə İctimai Birlik olduq, olmadıq, kimliğimizden asılı olmayarak bir vətəndaş olarak, bir Azərbaycanlı olarak Qərbi Azərbaycan bizim her birimizin düşünürəm ki yaralı yerimizdir. Büyük bir ərazidir, büyük bir vətənin parçasıdır. Ve bu iller önce itirilmiş bir yarımızdı, paramızdı. Bu manada düşünürüm ki biz nesel etmiş ise de hala da azdır. Ve Qərbi Azərbaycan İctimai Birliği olarak başta rəhbərimiz Mürvət müəllim olmak şartıyla artık hardasa 4-5 yıldır ki fəaliyyət göstərik biz mütəmadi olarak. Ve bu fəaliyyətimiz içerisinde Qərbi Azərbaycan'a unutulmaması ile bağlı, Qərbi Azərbaycan ərazilərinin adlarının değiştirilmesi ile bağlı, Qərbi Azərbaycandan necə köçürüldükten sonra bu sənədlər söhbətler var, bunların itirilmesi söhbətler var. Bak, bu yönde bizlerin fəaliyyətimiz var. Ve aynı zamanda da tabii ki, hem Qərbi Azərbaycanlı olan, deyək ki, ziyalıların, şairlerin, klasiklerin unutulmaması, onlarla bağlı tədbirlərin mütəmadi olarak tədbirlərin keçirilməsi və bu günləri bizim əsas belə deyək hədəflərimizdəndir. Bax, bu yöndə işlərimiz davam edir, gedir. Herhalde inşallah Mürvət müəllim qoşular o daha aydın şəkildə, geniş şəkildə bu fikirləri sizlərə çatdıra bilər. Bu qədər. Hələ ki sualınıza cavab olaraq. Buyurun. Siz bu deputatınızı tanıyırsınız mı? Qərbi Azərbaycan nədir o? O da bir təşkilat vardı o vaxtı. Nədir? Neydi Aziz onlar? Qaçqınlar Ələkbər. komitəydi. Neydi onun adı? Böyle bir təşkilat var idi. Qaçqınlar Komitəsi. Qaçqınlar Cəmiyyəti. Cəmiyyəti daha doğrusu, bəli. O da Əslində, bəli, buyurun. Abbas müəllim orada sədr idi. Sonra da o bizde böyle kaydadı ya oğluna veriyor, ya yeznesine veriyor. O da oraları yeznesine verdi gitti. Şimdi de o gün danışırdılar. Senetler zaten yoka çıkıyor. Birilerinden orada senetler yığılmıştı. Bir maraklanıp görüşmüşüz mü o Əzizələkbər ne diyeyim senetlerin şey olur. Serdar Bey, tam səmimi deyim. Bununla, mesela ben hem Aziz Ələkbərli de, əvəz yok. Elə tanımağım da yoktu. Son zamanlarda tanımışam. Ne kadar o tanımış adam sima olsa da belə. Etiraf edirəm ki, o kadar da tanımıram. Yani son zamanlar elə tədbirlerimizden eşitmişim ki, bəs Qaçqınlar Komitəsinin sədri olub və o cəmiyyətdən, o təşkilatdan belə deyək, bu Qərbi Azərbaycandan olan insanların sənədləri itibata düşübdür, haraya gedib, kim gedib, yəni cənətləri. Yəni bununla elə də dələtçiliyim yoxdur. Amma bu cür söhbətlər var, ortadadır. Reallıq nədir, nə deyil, onu deyə bilmirəm mən. Yenə qeyd edəm, inşallah Mürvət müəllim qoşlar. Yəqin ki, onun haqqında onun bilgisi daha çoxdur. Çünki bu sahədə məndən də öncədən işləyir, fəaliyyətlərdir. Bu baxımından sizin bu sualınıza tam da cevap verə bilmirəm, təəssüf ki. Baxın, sizin öz sənədləriniz qalır mı indi? Özünüzün, ailənizin, bax bu Mən pasportunuz. qayıdım indi bizim özümüzle bağlı Serdar Bey. Deməli, mən Bərdə rayonunda anadan olmuşam əslində. Mənim valideynlərim 1953-cü ildə Qərbi Azərbaycandan məcburi, o könüllü, dırnaqarası könüllü olaraq deportasiya olunan insanlardandır. Və atam da Allah dünyadan keçənlərinə hər birinə rəhmət eləsin. Xeyr, onun da sənədi yoxdur. Heç bir əslində hətta 88-ci ildə bizim o kəndimiz hansı ki Göyçə mahallında Daşkənd kəndində Basarkeçər rayonuna aid idi.
Oradan yani insanların kendi yarısı 88'inde de götürülüp ve hatta onların senetleri yoka çıktı. Onların senetleri yığıştırıldı. Ara gitti, niye gitti, bile mi olmalıydı? Yani nice onlar da yoktu ortada. Valla şimdi Garip Azerbaycan adına bir kırkarlı tesisat var. Çok doğru. Her de öz çapında nasıl iş görür ama bir iş görür de bilmiyorum. Şimdi lazım olanda böyle beyanatsat verirler. Ama oradan sizce değinmek lazımdı. Mesela bir de fikirlersiz. Bu problem nece hallolunabilir? Garip Azerbaycan problemi var. Mesela için bu 40 tane tesisat yaratmak, 40 tane sadır olur, 40 tane mavin olur, 40 tane katibi olur. Ne olur? Bunlar yakışıyor hamısı güzel. Ama Garip Azerbaycan meselesi bir türlü hiç yana çıkmıyor. Hiç mi bakıp danışmıyor? Hükümet karşısında, devlet karşısında ben o kadar teşkilatlarla işleyen yoktu. Hatta son vaktler iki tane respublika ilan olduk birisi de. Bir Göçezen Evet. Gazi Respublikası, bir Evet, de evet. İdaman Türk Respublikası. İşte her Çok aslında doğru. prezidenti de var, ne bileyim baş naziri de var onların düzdü. Ama hele ki yani o aynen Azerbaycanlı ise hele ki özümüze gelelim meşgulüm. Ama vatan gidip, torpaklar gidip, o insanların bu belediyeci, bu kaçkınların talihi nedir? Bunlar şimdi kim var, harada var? Bunların şimdi minillik belediyeci yurdu yuvası dağılıp falan. Yani dövüş hacimde iş radı yoktu. Yani siz de o teşkilatlardan birinde rehberinde sizsiniz. Ne vakit An ne zaman bu Garip Azerbaycanlılar, ha, bu prezidentler, bu başnazırlar, ne bileyim, bu teşkilat sadırları bir araya gelip artık Garip Azerbaycan'ın problemine meşgul olacaklar. Öyle mi? çok doğru yanaşmadı Seyda Bey, özür istiyorum, sizinize de tamamlamadınız, sözünüzü kestim, bağışlayın. Bakın, hakikati tam hakikati sizden tam razıyam. Aslında siz diyen kim belli, bunlar her biri birleşip bir maksada bir noktaya vursalar sözleri bir şey anlar. Ama özünü tarif kimi de çıkmasın. Garip Azerbaycan İçtimai Birliği olarak bizim son 3 yılda, hele en azından son 3 yılda bu pandemiye dövrüne kadar 2-3 yıl dalbadal Bakı şehrinde tedbirler geçirildi. Garip Azerbaycan'la bağlı, Garip Azerbaycan'ın kaydışla bağlı. Yani bunlar televizyon vasıtasıyla, haberler programından yayınlanıptı. Göç adlı her sıratın var tedbirimiz idi ve yeni zamanda ondan önce de bir tedbirimiz oluptu. Yani faaliyet, biz çalışırız ki bu yönde işler göreyim de diğer teşkilatları diyebilmem ve bir teşkilat da olarak ne devletten destek umuruk ne destek yoktu. Sadece her bir içimizden gelen bizim o desteğimizle, bizim o maliyemizle içimizden gelen o vatan sevgisidir. Bütün bunların mukabilinde biz bacardığımızı eliyoruz ve istediğimizden beri doğdu ki Serdar Bey. Kaç ki sabahları bugün neceki değiliz. Serdar Bey bize nöksan tutmasın ki belli. Bu teşkilat Garip Azerbaycan İçtimai Birliği'yle ne iş görürdü? Yani bu bakımından çalışır ki o hedefe doğru ilerleyelim. Yani bacardığımızı biz mümkün kadar etmeye çalışırız. Ha, bu kadar. Deməli, son böyük köç Qərbi Azərbaycandan 88-89-cu illərə təsadüf edir, elə mi? 89'da hiç kalmadı demiyorlar ki. Esasen 88'in Hem sonlarında 88'in sonu evet. 89 əvvəli Yok. təcili geçirilmişdirdiler. Evet. 89'dan bəri şeyleri, 32 ileri, elə mi? 33 yıldır demiyorlar ki artık. 33 yıl. Şimdi gəlin böyle bir şey fikirləşək. Tutsak ki olmayan, ümumiyyətcə olmayan soykırım hakkında Ermeni halkı, Ermenistan, bu Ermeni təşkilatları ne kadar mesafe kat eləmişler 33 yılda. 33 yılda. Yani indi artık dünyanın yarısı Ermeni soykırımı kabul edilir. Be. Yani o zaman da indi internet əsridir. Daha süratle işlemek olurdu. Düzdü. O zaman mesela için bir mektup göndermek için 6-7 ay vaxt geçerdi. Amerika'ya bir mektup gidecek. Ne bileyim oradan ne gelecek. Ya. Doğru. Ona göre niye bak o biz o kadar müteşekkil olabilmeliyiz? Niye biz bakın her zaman kesin de böyle danıştık da gene diyelim. Gene de bakanda hamın içinde yangı var. Hiç şüphesiz. Yangısı olmayan da ben için mesela. Ben o işlerle meşgul değilim. Ben özüm. Hadi. Ama bu hamının içinde bir yangı var.
Ve yangı olmasa şu teşkilata gelmezlerdi adamlar. Çok az bir sıvı adam olabilir ki ne böyle minde bir meclis bir marak çünkü hele. Ama bu kadar adam varken, bu kadar potansiyel varken, bu kadar geri gelse o insanların ne kadar adam gelip tutak ki yarım milyondan çok adam gelip aslında 250 bin değiller bize. Ben o rakamı hiç akabilirim. Çok doğru. Ha. Yaxşı, elə 250 bin götürək də. 250 bin insan gəlibsə, 250 binin bir içindən bir 50 minlik mobil bir təşkilat çıxardıb belə mobil təşkilat və bəzi hərəkətlər edib, hətta piketlər, mitinqlər keçirdi. Bax, Azərbaycan hökumətindən ciddi gərəkirsə təzyiq eləmək, gərəkirsə hökumətlə işbirliyində Azərbaycan hökumətindən xeyli yəni məsafə qət eləmək olardı məncə 30 ildə. Ama nəsə olmuyor belə. Bak belə gəlib oturup danışırıq. Hatta sizin dediğiniz tədbirlər de mən bilirəm. Mən de olmuşam bir neçə tədbirdə. Adamlar gəlirlər bak böyle yana yana danışırlar. Biraz da bizim her mənim atam kalfa sədriydi. Deyirdi ki kəsdə 400 adam yaşayır. 350'si şairdir. Hem bizdəydik. Şehir yazanımız çoktu. Gəlirik, şehir okuyuruq. Bak böyle bazen ağlaya ağlaya dağılıp gedirik. Yani Qərbi Azərbaycanın probiyakları sadaladız. Orada toponimlerimiz değiştirilir. Orada tarix abidələrimiz məhv olunur. Zaten olmuş kurtarıb çoxu. Ondan sonra bütün o belə dəhki qəbristanlıqlarımız şumlanır, yerlə düzenlenir. Bütün bu meseleler indi bazı dadlarda bu ciddi sənətlər falan var. Yani sənət kimi ortaya koyacak. Bunlar toplanmır. Evvel hiç olmasa hala o təzə təzə vaxtlarda bazı jurnallarda böyle o ermeni terrorunun, ermeni vahşiliğinin dadlarını subut edilir, miqyasları subut edilir, fotolar falan vardı. Onlar da məhv olub gedib, bitib batırıb. Heç ne yoktur ortada. Yani sadece gəlib 3 ayda, 5 ayda bir Bakıda toplanıb, 200-300 adam. Bir daha deyirəm, ağlaşma qrup, inanmıyorum, şehir okuyup sonra da dağılıp evine gitmek bu problemi çözmeyecek. Beynəlxalq təşkilatlarla işlənmir, qətiyyən yoxdur. BMT'nin işlənmir. Yani sırf bu təşkilatlar adından ha. Hakimse de hesab edirsə ki, Azərbaycan hökuməti özü bunu eləyəcək, ona da heç kim güvənməsin. Azərbaycan hökuməti hələ Bakıda erməni əsirlilərin işlə təminatından falanla məşğuldur. Onlar qurtaranda, onlar da heç vaxt qurtarmayacaq. Nəsil-nəsil artırlar ya. Ha belə yani. Bu da mənim fikrim idi, kusura bakmayın. Elə dedim Anladım. sizə. Hürmət bəy də qoşuldu. Salamlayıram. Ha, buyurun. Ne demek istediğiniz ne var? Mürvet Bey, hem özünüzü takdim edin, hem de bu hafta sizin öyle tek görmüşüm. Şimdi siz tüt oldunuz. Biraz İcazənimdən yaşlı müəllim biraz ne de olacak. Buyurun. Mürvet müəllimdən öncə icazənizdən fikrinizə kısaca da olsa fikrimi Ha, çatdırım. buyurun, buyurun. Problem yoktu. Biraz geri qayıdacağam. Ben tabii ki ben özümüzü sığortalamaq marağında değilim. Qətiyyən kusurlarımız böyük bir millet olarak. Bu müteşekkillikte bəli, kusurlarımız büyüdü. Təəssüflər ki, bizim o mundar düşmənlərimizin o müəyyən o birliğini biz özümüzdə təşkil edə bilmirik. Ama geriye qayıtmaq istəyirəm zamanı elə laf ötən əsrin əvvəllərinə. Ermənilərin bura köçürülməsi. Ermənilər bura elə şəkildə köçürülüblər, elə təbliğatlar aparılıb ki, həmən köçürülməyləndə Qərbi Azərbaycandan Azərbaycanlıları, Türkləri elə şəkildə köçürülüblər ki, Azərbaycanın deyək ki, aramdır. Sanki de elə ermənilər buralıymış, öz yerlerine qayıdırlar. Nəyi demək istəyirəm? Ermənilərə dəstək, nəinki Rusiya tərəfindən, bütün xarici ölkələr tərəfindən böyük dəstək var, böyük maraq var. Və bunun da nə üçün bu belədir? Bizim türklüyümüzdür. Bizim türklüyümüzü belə dəyək nəzərə alıb biz o türkləri o torpaqlardan köçürdük. Və müəyyən maraqlar da, bu siyasi maraqlardır. Burada Türkiyə faktoru var, burada belə deyək, Naxçıvanın mövqeyi var. Bu baxımından bax o Qərbi Azərbaycana bizi dəri köçürdü erməniləri oturdular və dünənə qədər də siz dediyiniz fikrə gəlirəm. Elə Azərbaycanın içində, Azərbaycanın hakimiyyətində də o qüvvələrə işləyən insanlar olub ki, biz o sözümüzü deyə bilməmişik. Və bu gün də var, hətta bax o təşkilatlar içərisində laf onları işleyenler de var. Bak belamız budur Serdar Bey. Sizinle razılaşıram. Ama biz düzdür şehirde desek fikrimizi de diyebilirik.
Ağzımızı vuranlar var. Ağzımızdan sözü kesenler var. Bak, bu bakımından biz o istediğimiz hedefe çata bilmirik. Ama büyük faktorlar, büyük sebepler məhz büyük kuvvetlerin marağıdır, isteğidir, ermenilere desteğidir. Yoksa düşünürüm ki biz o isteğimize nail ola bilərik. Buyursun Mürvet Məlim, gözlerinizle. Yoxundu. Bir dakika mövbe. Büyük kuvvetler olmasaydı hiç ermeni buralara gelip çıkmazdı. Hiç Ermenistan, ermeni geçkarı burada bir problemi de olmazdı. İş durasında çok büyük kuvvetler var. Büyük kuvvetlerle savaşabilmek için büyük olmak lazımdı. Təşkilatların sayına göre yok. Mobilliyinə və o dada görə, o hərəkət imkanlarına görə. Böyük olacaq, düşünən böyükcə sən də böyük olmaq zorundasın. Artıq o yoldayıq, Sərdar bəy. Artıq o yoldayıq, inşallah. Xeyirli olsun. Hürmət bəy danışsın görək. Buyursun. Hürmət bəy, buyur. Axşamınız xeyir olsun, Sərdar bəy. İştirakçıların hər birini salamlayıram. Eyni zamanda dinləyicilər də salamlayıram. Sərdar bəy, bilmirəm, qonaqları təqdim eləyirsinizmi? Qərbi Azərbaycan İctimai Birliği Qərbi Azərbaycan İctimai Birliyinin Mədəniyyət Şöbəsinin rəhbəri Akşin Hacızadə, Qərbi Azərbaycan İctimai Birliyinin tarixinin araşdırılması mərkəzinin rəhbəri Sənubər Sağallı, bir də mən bəndəniz. Bilmirəm, məndən əvvəl Qərbi Azərbaycan İctimai Birliyinin sədri niyə özünü demirsən? Bəndəniz hamımız bəndə işte. Bilmirəm, məndən əvvəl nə danışırsınız, yəni bu barədə məlumatım yoxdur, mən indi qoşuldum. Ümumiyyətlə, Sərdar bəy, Qərbi Azərbaycan məsələsi ilə bağlı illərdir problemlər üst-üstə yığılıb qalıbdır. İllərdir. Yəni bu Qərbi Azərbaycan ictimai məsələsinə, Qərbi Azərbaycan mövzusuna ölkədə sanki bir stop qoyulub. Bilirsiniz, hal-hazırda ermənilər yəni o torpaqların özününkü olduğunu belə deyək, dünya car çəkir, o torpağın əzəli sakinləri olduğunu deyirlər. Amma bizdə o torpağın haqlı sahibi kimi, haqlı sakini kimi bizlərin tamamilə əl-qolumuzu bağlayıblar, tamamilə bizləri bir məhdud çərçivəyə salıblar. Bugün biz heç bir beynəlxalq təşkilata çıxa bilmirik. Qərbi Azərbaycanın əzəli əbədi sakinləri olaraq. Heç bir təşkilata, beynəlxalq təşkilata çıxa bilmirik. Demək olar ki, bizim tamamilə torpağın sakini olduğumuz barədə sənədləri yığışdırıblar. Kimliklərimizi aldılar, Azərbaycan kimliyi verdilər, bu barədə heç biri saxlamadılar. Və bu son vaxtlarda məlum olur ki, Qərbi Azərbaycanın deportasiya edilmişlərin toplanmış arxivi də yoxa çıxarılır. Bu həqiqətən çox ciddi bir məsələdir. Bu son 44 günlük savaşdan sonra Azərbaycan bəzi işğal edilmiş ərazilərini azad edə bildi. Belə deyək də, o status quo Azərbaycanın xeyrinə dəyişdi. Amma bu gün də Qərbi Azərbaycan məsələsi masa üzərində deyil. Mən bir başa düşürəm ki, bu danışıqlarda mütləq və mütləq sıfırdan başlanılmalı, Qərbi Azərbaycan məsələsi masa üzərində olmalıdır. Danışıqların predmetinə çevrilməlidir. Əgər bu belə olmayacaqsa, deməli, biz heç bir qalibiyyətdən, heç bir nailiyyətdən danışmağa haqqımız olmayacaq. Bugün dünya güclərinin dəstəyini alan, öz havadarlarına əmin olan ermənilər bu ərköyün hərəkətlərindən əl çəkməlidirlər. O ərköyün ermənilərə başa salınmalıdır ki, siz üzərində oturub dünya haray saldığınız o ərazilər, o torpaqlar qədim Azərbaycan torpaqlarıdır. Azərbaycan türklərinin məskənidir. Bu ermənilərə diktə olunmalıdır. Əgər bu olunmayacaqsa, bugün bu nə bilim, hansısa bir qələbədən danışmağa dəyməz. Bugün düzdür, indi torpaqlarımızın müəyyən hissəsi azad olubdur işğaldan. Amma bu demək deyil ki, qalibiyyət bizimdir, hər şey qutardı.
Yani bu Azərbaycan məsələsi mütləq və mütləq masa üzərində gəlməlidir. Bu həddə gəlib çatması üçün də qərbi Azərbaycanlılara yaxşı işıq yandırılmalıdır hərəkətləri üçün. Siz təsəvvür edin, biz heç bir qeydiyyatdan keçə bilmirik. Biz Azərbaycan hökuməti günün bu gün də qeydiyyat alınır. Səbəb nədir? Bunun üçün heç bir təşkilat açıqlama vermir. Başa düşə bilmirəm. Əgər söhbət Azərbaycanın ərazilərini işğaldan azad eləməkdən gedirsə, söhbət Azərbaycanın qədim torpaqlarını birləşdirməkdən gedirsə, onda nəyə görə bizim fəaliyyətimizi məhdudlaşdırırlar? Bizə bu hökumətin nə maliyyəsi lazım deyilir. Bizə bu hökumətin nə belə deyim də elə bir güclü dəstəyi lazım deyilir. Sadəcə bizim əl qolumuzu bağlamasınlar, bizə imkan versinlər, biz beynəlxalq təşkilatlara çıxa bilək, biz beynəlxalq aləmə sözümüzü deyə bilək, beynəlxalq ictimaiyyətə sözümüzü deyə bilək. Ərbəs bəy, üzr istəyirəm, o kameranı biraz elə qoyun ki, sifətiniz aydın görsənsin, biraz endirin kameranı, birazca da. Ha, buyurun, buyurun, ha, oldu. Ötən verilişimizdə bizim İspanya nümayəndəmizlə iştirak edirdi. Biz öz gücümüzə Avropanın bəzi devlətlərində nümayəndəliklərimizi, təmsilçiliklərimizi yaratmışıq. Siz təsəvvür edin, onlara da orada, nə bilim, diaspora adı altında fəaliyyət göstərən qüvvələr, Azərbaycanın səfirlikləri imkan yaratmırlar, onların fəaliyyətini məhdudlaşdırırlar. Yəni, bu səbəblər ortadan qalxmalıdır. Bu səbəblər ortadan qalxmayacaqsa, bizim əl qolumuzu bağlayacaqlarsa, onda biz hansı milli birlikdən, hansı milli fəaliyyətdən dəm vura bilərik? Bugün Azərbaycan diasporası bütün, demək olar ki, Azərbaycanın hüdudlarından kənarda heç biri öz işinlə məşğuldür. Heç olmasa imkan versinlər ki, biz öz dərdimizi həll edə bilək. Siz təsəvvür edin, Qərbi Azərbaycan məsələsindən dövlətin heç bir qurumu məşğul olmur. Heç bir qurumu. Amma səbəb nədir? Bu bilinmir. Hərdən bir birinci şəxsin özü prezident müəyyən çağırışlar edir. O torpaqların bizim olduğunu deyir. Amma bu tək prezidentlə bitməlidir mi? Halı bu dövlətin qurumları. Bir də prezident deyir, amma yerlərdə icra olunan tamam prezidentin sərəncamlarının və çağırışlarının əleyhinə olan bir şeylərdir. Əgər prezident deyirsə ki, o torpaqlar bizimdir, bəs onda o torpaqların sakinlərinin problemlərinlə niyə məşğul olmurlar? Prezident kimin 12-ci ili itisaf eləmirəmsə, sərəncam verirdi. Azərbaycan tarixinin yenidən yazılması, İrəvan tarixinin yenidən yazılması, hansı tarix yazıldı, nələr yazıldı? Ayrılan pulların hamısı saxta tarixin yazılmasına yönləndirildi. Göçəm ağlının tarixinlə bağlı yazılan kitablar var idi. Prezident təqaüdünə hazırlanırdı. O kitablarda nədən bəhs olunurdu? Əzizəli və əvvəli türk torpaqları olan o yerlərin, o yurtların, erməni və kürtlərin, çox özür istəyirəm, erməni və kürtlərin vətəni olduğu barədə sırıyırdılar orada müəyyən sətir altı ifadələri. Buyurdu Azərbaycanın tarixinin yenidən işlənilməsi. Ağır dərdlərim çox. Hürmət bəy, mən keçən də burada demişdim, siz hələ bir zəhmət bura, o Heydər Əliyevin səhv elə biləmsə, deportasiyadan bağlı ki, fərmanı var. O fərmanları tapın, gətirin demişdim. Bir onu burada müzakirə edəyək. Fərman var mı sizdə? Onu mən eşitdim, amma mənim keçən ötən dəfəki verilişdə imkanım olmadı söz bildirməyə. Sərdar bəy, mən qədər o
deportasiya ilə bağlı sərəncamlar bu cür olub. 2002-ci ildə demək olar ki 1992-ci ildə ölkə daxili köçkünlər yəni çox sayda 800 minə qədər ölkə daxili köçkün axını başlayandan sonra de facto bu Qərbi Azərbaycandan deportasiya edilmiş qaçqınların belə deyək də statusları, imtiyazı de facto yox oldu. Sadəcə bilmirəm hansı səbəblərdənsə, səhv eləmirəmsə, 2002-ci ildə Rəhmətli Heydər Əliyev bir sərəncam verdi. O sərəncamla Qərbi Azərbaycandan deportasiya edilmiş qaçqınların statusu və imtiyazı qüvvədə qalırdı. Belə bir sərəncam idi. 2005-ci ildə İlham Əliyev bir sərəncamla 2002-ci ildə Heydər Əliyev verdiyi sərəncamın qüvvədə qaldığını təsdiqləyirdi. İndi bunlar hansı səbəblər verilirdi? Yəqin ki, o devirdə 2005-ci ildə parlament seçkilər gəlirdi, onunla əlaqəli idi. 2002-ci ildə də böyük ehtimalla 2003-cü il prezident seçkilərinə görə verilmişdi o sərəncam. Niyə bunu bu cür hallandırıram? Çünki bu sərəncamların hər kitabında hasılı qaldı. Heç birisi icraata yönləndirilmədi. Elə sənəd olaraq bu ortada oldu. Bir növ xatırlatmaq kimi. Amma bu sərəncamların heç biri belə deyək də icraata yönləndirilmədi. Mən bu iki sərəncamı bilirəm. Başqa sərəncam bilmirəm. Siz dediğiniz sərəncamları demirəm. Mən o fermanları dərc eləmişəm. Mən bilirəm o. Hatta indi siz bir təşkilatsınız da bu, yəni təşkilatda bu hətta çox adamların birlikdəki o qəzetlərdən kəsilmiş o da, orijinallar olmalıdır. Yəni bir təşkilat bundan məşğul olursa, yəni Qərbi Azərbaycan İctimai Birliyinin rəhbərliyində ümumiyyətlə təşkilatın əlində Azərbaycan Respublikası Prezidentinin deportasiyayla bağlı, Qərbi Azərbaycandan deportasiyayla bağlı fərmanları yoxsa, o zaman bu söhbətlərin ilə bir əhəmiyyətli olmayacaq. Mən bir daha deyirəm, sizin dediğiniz sərəncamlar ayrı sərəncamlardır. Mən fərmandan danışıram. Heydər Əliyevin iki fərmanı olub, deportasiyayla bağlı. Qərbi Azərbaycandan deportasiyayla bağlı Heydər Əliyevin iki fərmanı olub. İkisi də bir-birindən mahiyyətcə, həm siyasi anlamına görə, həm o məsələyə baxış müqyasına görə ikisi də bir-birindən möhtəşəmdir. Hətta orada mənim xatirimdədir. Ah, biraz Heydər Əliyev oxşadı. Heydər Əliyev dedi, mənim xatirimdədir. Mənim xatirimdədir. Yaradılan komissiya var idi. Deportasiyanın səbəblərini, nəmlələrini araşdırıb o vrəmbilən. Orada o zaman üçün Artur Rəsizadədən başlamış, Ramiz Mehdiyevdən başlamış. O zamancı bütün nazirlər, bütün o nazirlər kabinetin az qala hamısı və prezident aparatının yetkililəri o komissiyanın üzvləri idi. Mən də xahiş elədim. Köfərmanı gətirin, buradan oxuyaq. Buradan oxuyaq. Sonra mən baxdım qabarvamı Ramiz Mehdiyevin, Artur Rəsizadənin, o birçilərin gözünün ortasına ki, yaxşı bu fərman niyə cür olmayıb? Və bir də İlham Əliyevə bir sormaq lazımdır ki, bu fərmanlar elə belə havadan asır qalmaq üçün mü verilmişdi? Ya da siz deyən kimi, ölkə daxili o siyasi sabitliyə və bəlirli seçki maraqlarına hesablanmış fərman idisə, onu da deyin bilək. Amma bir daha deyirəm, o fərmanlar öz mahiyyətinə və o tutduğu tutumuna görə çox möhtəşəm, o fərmanların, iki fərmanın hərəsinin 10%-inə əməl olunsaydı, indi Qərbi Azərbaycan məsələsində bağlı xeyli məsafə qət olunmuş olar. Amma yoxdur, ona görə dedim, o fərman əlimizdə olsun, onu müzakirə edək. Mən bir xahiş edirəm, siz fərmanın ondan. Yox, Sərdar bəy, siz keçən dəfə də dediniz, mən Heydər Əliyevin, Qərbi Azərbaycandan deportasiya edilmişlərlə bağlı fərmanın olduğunu yəni siz dediyiniz məzmunda fərmanın olduğunu bilmirəm. Amma dediyim kimi 2002-ci ildə Heydər Əliyev bir sərəncam verdi o imtiyazların qüvvədə qalmasından bağlı. Çünki o imtiyazlar Heydər Əliyevin devrində verilməmişdi. O imtiyazlar əvvəldən verilmişdi. Heydər Əliyev 2002-ci ildə o imtiyazların qüvvədə qaldığı ilə bağlı sərəncam verdi. 2005-ci ildə də İlham Əliyev həmin sərəncamın yenə qüvvədə qaldığını öz sərəncamını təsdiqlədi.
Mən əlavə başqa bir fərman bilmirəm. Valla bilmirəm, mən bir daha deyirəm. Mən o fərmanları dərc eləmişim. 1997'de olmalıdır. Bakarım, arşivde hadisi olmalıdır o zaten. Ben o fermanları dərc eləmişim. Çünkü bir daha deyim de, çok tutumlu ve çok iri miqyaslı, yani mahiyyatça büyük anlam taşıyan fermanlarıydı. Ama fermanlar, heç biri parmak parmağa vurulub fermanlar yalı gelen bir adım atılmıyor. Ona göre lazımdı fermanlar ki, biz buradan onu sorgulayabilirik. Yani elə meseleler var ki, bayağı dedim, o aksim alımı danışanı dedim. Biz yığışa bildik, bax 200 adam, 300 adam bir Bakıda bir zalda danışa bildik, çoxlu, nə bilim, bax belə ağlaşma, ondan sonra nə bilim, orada şehir oxumağı yaxşı belə, pafoslu çıxışlar eləmək sonra da hər kəs evinə gedir. Elə bil ki, üzr istəyirəm, çox küsürlü bu qayısıdan bu deyəcəm. Bu insanlar ki, dəfin üçün qəbristanlığa gedirlər, hamımız eləyik də düzdür. Bunun bir mənası var, bir anlamı var. İnsanlar oraya niye gedir? Üç adam aparar, koyular, gələr də. Yani hamı bir ahirətini, bir dünyanı düşünmək üçündür. Ama siz de benden razılaşın ki, bu təkcə də indi bizə qərb Azərbaycanlılar üçün, değil mi? Ümumiyyətcə, Azərbaycanda belə. Adamlar oradan ta o çönüb qəbristanlı qapısına çatmamış artık şəxsi qayğılar, şəxsi planlar, şəxsi istər. Ama indi bu, yine deyirəm, biraz o dadda gəldik, toplandıq. İcrasda yaxşı belə bizim də kənəsi söz tutan şehir bilən adamlarımız çox. Hə? Ağdölün qaşından endin göçüyə, zorda qarşıladı ağayar səni, doğma balastak bastı barına, saç söhbət qoxulu bir diyar səni, getdin qulluğuna qular əskərin, Usta Abdullanın, Mirzə bəylərin, Məmməd Söhün kimi sinə dəftərin, yolunda yormadı rüzgar səni, nə qədər canında can var Hüseyin, həyata borcun qaytar Hüseyin, axtar babalar axtar Hüseyin, bir gündə nəvələr axtarar səni. Və gürültülü alqışlar filan sonra da hamı çıxdı. Eşiyə çıxan kimi birinin biznesi qaldı, birinin nə bilim, biri xəstə yanına, biri əskəri yolunun yanına. Yəni bu tədbirlər əslində planlar üretməlidir. Və hər növbəti tədbirdə o planlar necə yerinə yetirilib, nə iş görülüb. Bunlar hamısı didik olunmalıdır, addımlar atılmalıdır. Gərəkirsə burada, gərəkirsə ölkədən kənarda ciddi dayaqlar olmalıdır. Bunlar o tədbirlər, piketlər, mitinglər yeri gələndə o BMT'nin ödadları binasının qabağında çadırlar qurulmalıdır. Yəni elə belə yenə deyirəm, biz bunu mürvət müəllimin gücü çatacaq iş deyil. Yəni toplumun tamamı, o cümlədən də hökumətin bir əli də hökumətin əli orada olmasa, bunu elə birinci hökumətin əlini oraya dartıb zorla da olsa gətirmək lazımdır. Bunun üçün də belirli atılacaq addımlar var. Valla yoxsa indi mən bu xalqın düşməni zadı deyiləm. Ama belə də danışıram. İndi adama dəyirlər sən özün. Mən sadəcə görməli olduğum bir iş var. Buradayam. Mən Mürvət bəy deyir ki, biz efirdə demək istəyirik. Deyirəm, gəldi. Düzdür. Artıq mənim belə misiyam zadım da yoxdur. Orada. Çünki mən gücümün nə qədər hara getdiyini bilirəm. Ama bu işin altına giren adamlar çok güçlü adamlar olmalıdır. Çinleri çok ağır yük götürecek adamlar olmalıdır. Ha, təşkilat var, ad var, ondan sonra adam var, bir 150 adam, 200 adam her bir yerde yığılıb. İndi ben bayağı o, ya da Akşin Məlimə dedim, ne oldu, Qərb Azərbaycanın hala her şey, 46-47 təşkilat var, sayın. Hamısının sədirləri var, hamısının mavinləri var filan var, iki tane Respublika var, iki Respublika var. Prezidenti var, baş naziri var, parlament sədri var. Ama ortada bir şey yok. Bak belə, bayağı siz de dediniz. Qarabağ məsələsi etrafında bir problem gedirdi. Qarabağın statusu, nə bilim, filan danışırlar. İlham Əliyev dedi ki, bu status görbacar oldu, getdi. Ama indi onu təzdən oradan qaytarmaq istəyirlər. Ama tək bir adam, bəs bu Qarabağın ermənilərin üzərində bu qədər əsən, laf Fransız olsun, Rus olsun, laf biz özümüz olaq. Bir qabağımızı qoyub, niye demirik ki, kardeş? Bu Qarabağda üstünde əzirsənsə, bir göçəlini də üstə çək də biraz, ne olar ki? Ve o zaman o masada paritet yararır, bilirsən mi? Heç kim heç neləmir. Nə partiya sədirləri danışır, nə bu təşkilat rəhbərləri yoxdur. Hani o respublikaları prezidentləri? Harada dolar? İki respublika var, bu dəqiqə elan olunmuş iki respublika var, hələsində bir prezidenti var. Adamlar niye məsəl üçün? Ne bileyim, bak böyle biraz belki ben biraz da
Aslında mahiyeti üzere danışıram. Belki biraz ağır şeyler derim ama geçerli budur. Bak dedim, Ermeniler 100 ildir yatmadılar Cize Cunus, olmayan soykırımı kabul ettiler. Biz Garbi Azerbaycan'dan resmen özde evvel Sovyet hükümetinin elinden sonra da bak bu Ermeni bak bu sonunda da bu Sovyetlerin sonunda bu Ermeni ne bileyim Daşnak değilsen ne değilsen Ermeni milletçilerin elinden resmen deportasyon olduğumuzu hem de yakın tarihte hiç mesut edebilmeyiz. Niye edebilmeyiz? Çünkü dedim 40 teşkilat olanda, 40 sadır olanda, 40 mavin olanda, iki de ayrı ayrı resmi kurulunda oradan bir şey çıkmaz. Hele esas da mübarize teşkilatların öz arasında gelir ha. Kim birincidir? Ona göre. Turallarda ben size bilmiyorum. Danışın, bak deyin, müracaat edin. Ona göre aslında bu verilişler ona göre var. Ben öyle böyle öz içimden gelen iratları dedim. Ve bu iratların katı size, sizin teşkilata bu kadar dahliyeti yoktur. Ümumiyetçe bir prosesi dedim ben. Buyurun Hürvet Bey. Bak, ne Yo, yerine... Serdar Bey. Ha. Serdar Bey aslında iradlarınızı kabul ediyorum. Özde çok ciddi iradlardı ve iradlarınızla razılaşıyorum. Ama bir mesele var. Diyorsunuz ki bu Mürvet Muallim'in halledeceği mesele değil. Avtoritet adamlar olmalı. Avtoritet adamlar pazardan alınmıyor. Avtoritet adamlar bu prosesin içinden çıkıyor. Yani bu kaynama olmalıdır ki, belki olabilsin ki mürüvvet yok, mürüvvetten daha başarılı, daha ciddi, daha kabiliyetli insanlar yetiştirmelidir. Yani bu proses yetiştirmelidir. Ama proses boğulu, prosesi hareket etmeye, prosesi canlanmaya kadağalar var. Bu faaliyet olmalıdır ki, bu zemin yetişmelidir ki bu şeraitte hemen o lideri yetiştire. Yoksa biz yedi fardansa ne lider alası diyoruz, ne göğden bize lider düşesi diyor. Bu proses hareketlenmelidir ki, harekata çevrilmelidir ki bu cereyanın içinden hemen dediğiniz lider çıka. Biz esas bu cereyanı yaratmalıyız. O arşivin yoka çıkarılması meselesi Serdar Bey. Belki de siz o kadar da fergine gitmişsiniz ama çok ciddi meseledir. O arşivde hemen devirde birbaşa Ermenistan hakimiyetinin mühürlü arayışları var idi. Azerbaycan Türk deportasyon edilmiş Azerbaycan Türklerinin emlakı barədə, emek hakkısı barədə, aile terkibi hakkında mühürlü arayışlar idi. Bu hemen arşivin yoka çıkarılması elə bu millete en büyük zərbədir ve Ermeninin xeyrinədir. İndi bunu kim elədi? Bunun için bir istintak grubu yaratılmalıdır. Hansısa qurumların, bilmirəm, aidiyyatı qurumların tərkibində. Bu məsələ aydınlaşdırılmalıdır. Yenə deyirəm, eğer resmi hakimiyyətin elan elədiyi kimi, eğer biz Azərbaycanın bir tövrünü istəyiriksə, eğer biz karşımızda olan arkalı, özür istəyirəm köpəyə, o zalim düşmənə qələbə çalmaq əzmindəyiksə, qələbə çalmaq niyyətimiz varsa, biz bu məsələləri hər tərəfli inkişaf elətdirməliyik. Yenə deyirəm, bunun üçün Qərbi Azərbaycanlılara şərait yaradılmalıdır. Yolları açılmalıdır. Bunların qarşısı kəsilməməlidir. Mən demirəm tək bizim təşkilata. Heç olmasa bir beş təşkilatı qeydiyyata alsınlar və ona şərait yaratsınlar ki, o təşkilat fəaliyyət göstərə bilsin. O ki qaldı biz özümüzün gördüğümüz işlere bu kadar qadağaların, bu kadar məhdudiyyətlərin karşısında mən elə bilirəm ki bizim gördüğümüz işler normaldır. Yani bu qadağalara, məhdudiyyətlərə rəğmən deyirəm ha. Siz təsəvvür edin, Serdar Bey, biz Qərbi Azərbaycanın deportasiyalarının gününü keçirməyə yer tapa bilmirik. Kimə müraciət edirik deyir, yox, biz qorxuruq yuxarıdan. Siz təsəvvür edin, hətta bu şadlıq evləri belə, mərasim evləri belə bizə yeri ayırmırlar. Yuxarıdan qorxuruq.
Bakın, İnsan bak hanım orada gözlüyor indi ona da söz verecek. Ama bakın, deyirsiniz ki yol açılmalıdır, zemin yaratılmalıdır, düzdür mü? Ben de deyirəm, yer zemin yaratılmalıdır. Bir buğda dənə yerə düşməlidir ki, oradan otursun da, düzdür. Ama buğda dənə oraya kim satmalıdır axı? Vermirlər, hökumət yer vermir, yuxarılardan qorxurlar. Bayaq dedim, ve yarım milyon adam təkcə, yarım milyon təkcə adından gəlməyib. Elə belə döşümüzde yatanda belə, dad eləyəndə, forstanın da ortada belə, üzüstürüm, lotur eləyəndə, deyir ki, 4 milyon yeriniz var, elə deyirlər, düzdür, hə? Deyirlər, 1 milyon çıxacaq meydana, deyəcək, mənə yer ver. Vermirsən, meydanda kesildirəm tədbirimi. Ha, onda da eləyin, eləyək. Eləyin deyirəm, biraz ağır çıxır. Eləyək, biz eləmirik, biz istəmələm yana, heç kim mənə vermiyor. Tarix boyu böyle şey olmuyor. Eləmək, eləyəcəm, meydana çıxacağım. Eğer doğrudan bizim için o araziler, o torpaqlar, o vatan, o dediğimiz hakkında danıştığımız barisi şehir, buraklar, dağlar, dereler, bizimkidirse, onu bize azizse, o zaman vermirse zorla alacağız. Bu Allah emrinden olmursa yan emrinden olur. Ona göre deyirəm ki, böyle yığışıp dağılışmak kolay meseledir ve bir daha ona göre demedim. Ey mürvet, yani tek mürvet müəllimin fil de olsa belə, çiğinleri devam getirmez, bu ağır meseledir. Adam yıkılar. Yani bu bir ağıllı ve temkinli hem de imkanlı. Sırf hem maddi, manevi, ondan sonra da bu bilikli, savadlı insanların hamısının gelmirse zorla getirecek. Boykot eləmək lazımdır. Ben bilmirəm, bu da toylarda, yaşlarda ben de görüyorum. Əziz rəhbərliyi görəndə çok adam bizim bu qarbaza qabağına kəlleyle yürürler, elə bir evladdan, nədir, əsirlikdən babası qayıdır. Bir adam bunu yaxasına tutup soruşmadı ki, avala, sənədlər anı, soruşun da, sən onu gedib soruşmasan, onu nə bilir, o sənədləri verib mandat alır. Deyin, ona göre ben biraz bir şeylerde çalışırım, ha, özümü tutum ama hakikat bu de. Ona göre olsun, olmalı da ayrı şeydi. Olacak ayrı şey. Bak böyle yumruk gelir, bak böyle düşür buraya. Diğer olacak. Ya olacak ya da olacak. O zaman hükümet de geri verecek. Şadlık evlerde, merasim evlerde taybatay kapısını açacak. Yoksa indi 4 milyon adamın ortaya 100 bini çıkmırsa o zaman bu işin başını bırakın. Hiç bırakın dalınca da gitmeyin. Ne olur da olur. Ha, üzül istedim Mürvet Bey. Koy insanı var hanım da koşulsun. Böyle sonra yoksa hörmezdi onu diyecek ki özür kişiler danıştı gene kadınların hükmünü pozdular. Elçin Bey buyur. Sana bak hanımı koş görürüm. Hoş gördük hamınızı. Salam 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 bak. Azerbaycan. Buyur sen de fikirlerini de. Benim fikirlerimi desem 33 yok. 330 ilde az olan. Ve ben fikirlerimi, facialarımızı saysam, nenemin nenesinin, babamın babasının, sizin ve Mürvet Bey'in babasının babasının çektiği dertleri deyə ona göre ki, vaxtında bize karşı düz siyaset aparılmadı. Ve biz yarım milyondan artık Azerbaycanlı, Qərbi Azerbaycan'dan qovulanda haylar artık hazır idi ki, bizi oradan qovdular. Azerbaycan da bizim sesimizi boğmalıdır. Birinci, biz oradan Türk kimi qovulmuşuq. Türk hayların Hristiyanlığa qədər inanclarına göre nəhəng məhsuldarlıq tanrısı olubdur. Ona göre de bize deyiblər Turka. Ve onlar bizi öz adımızla çağırıblar. Ve Turka, Cammu ve Kaşmir ştatının Baramalu ve Şopiyan dairesinde iki kent var. Turka. Ve onlar özlerine hiçbir defa demirler, soruşmurlar, Armiyanis, Hayes değiller, Hayes Türkes. Ve ben istedim, sizlere de xayiş edelim, bizi kulağı asanlara da, onlar özlerine hay deyirsə, biz niye onlara Erman demeliyiz? Yani ki, hem tariximiz düz gitmir, hem siyasetimiz düz gitmir, hem Qərbi Azerbaycanlara karşı hele 87-92. Yıllara kadar
olan falsifikasiya tariximizi, rəqəmimizi 200-250-300 mən birbaşa o illərdən 33 ildə deyirəm, yarım milyondan artıq mən canlı şahidim. Saqqalım yoxdur. Demək, inanmırsınız ki, mən deyirəm, yarım milyondan artıq Azərbaycanlı Yerevanda demək, haradasa noyabr ayında məclis keçirdilər. Hashtag 8-ci, həsiyyət 7-ci ildə və akademik Saruxanyan qalxdı öz çıxışında dedi ki, bu türklər yarım milyonu keçibdir, lazımdır nəsə bir tədbir görək. Mən də zalda oturmuşam, onlar bilmirlər ki, mən türkəm. Mən də oradan irad bildirdim, dedim, başa düşmürəm, siz buradakı Azərbaycanlıları nəzərə alırsınız, yoxsa Türkiyə türkləri yarım milyon axır bu kimlərə aid idi və hamı çevrilib baxdı, vay Araturka, zalda türk var. Bu birinci mənim canlı şahid sözüm. İkinci, Galina Staravoytova da Moskvada Helsinki Federasiya İnsan haqlarında məclis keçirəndə mən orada bir dəfə demişəm, bir neçə dəfə demişəm ki, mən Galina Staravoytova ilə söhbət edəndə sual verdim. Erməni dilində sual verdim və o dedi ki, biz o suala sonra cavab verək. Dedim, nə olubdur? Niyə indi vermirsiniz? 50 min ermənini Qarabağda müstəqillik muxtar vilayət verirsiniz. Yarım milyondan artıq Azərbaycanlını qovubsuz Ermənistandan onlara haqq qazandırmaq olmaz. Azərbaycan ərazisinə yaxın hansısa bir bölgədə bizə də avtonomiya verin. Galina Staravoytova mənə dedi ki, siz subut eləsəz ki, orada yaşayıbsınız. Görün, nə dərəcədə bunlar artıq hazırlaşmışdır ki, bizi Azərbaycanda imkan verməyəcəklər ki, biz öz insan haqlarımızı tələbəyik. Və ən əsas da bizi qeydiyyata almamaq üçün bütün Azərbaycan xalqını demirəm, ancaq bəzi qüvvələr Qərbi Azərbaycandan gələn insanların haqqını tamamilə tapdaladı. Çoxu öz evinə girə bilmədi. Ona görə ki, rayondan gələn gəlir ermənin evinə girir. Jiqa pulu verir, o Azərbaycanlı qalır küçədə, çöldə. O Azərbaycanlı çadırların altında 3 il deyirsiniz, bax Mürvət bəy də, siz də, kimlər də, Akşim bəy də. Bütün Qərbi Azərbaycanlılar deyir ki, 89-cu ildə orada adam qalmamışdı. Necə mən 91-də gəlmişəm? Və sənədləri də yazıb, yığmışam ofisiyalni peçatla. Qərbi Azərbaycanda 7 dekabrda zəlzələ olanda 50 mindən artıq Azərbaycanlı soyqırıma məruz qalmışdı. Zəlzələ olmasaydı o 50 min insan Azərbaycanlı. Hayların içindən çıxa bilməyəcəkdi. Bəs bu 50 min Azərbaycanlının tarixini, hansı xalqın tarixini yazırsınız? Niyə öldürürsünüz o 50 min xalqın tarixini? Niyə demirsiniz ki, həştər 7-də başladı Qafan rayonunda Babayev Ülkəri birinci dəfə öldürdülər ki, ona görə ki, o dedi Qarabağ Azərbaycanındır. Həştər 7, sonra Qafan hadisələri başladı. Oradan 52 ölüm meyd qatarla gəldi Sumqayıta. Hələ başlamamışdı Sumqayıt hadisələri. Və Sumqayıtı da mən bir neçə dəfə demişəm ki, bunu özləri ermənilər təşkil eləmişdi və Marojnu kağızında Miyatum sözü yazmışdı. Həştət birinci ildə artıq Qarabağın işğalı hazırlanmışdı planlı şəkildə və Qərbi Azərbaycanların talihi də həll olunmuşdu 81-ci ildə. Marojnuda göstərilmişdi ki, haylar hansı əraziləri işğal eləyib, miyatum eləyəcəklər. O miyatum sözü də Marojnu kağızında var. Mənim məqsədim indi nə deməkdir? Sizə çatdırmaq və tamaşaçılarıma, mənim hörmətli tamaşaçılarım qoy bilsinlər. Qərbi Azərbaycanlara qarşı qəsd olunub.
заговор против западных азербайджанцев ve o çadırların altında olan azerbaycanlıları aparıp doldurdular Xocalı'ya kim kırsınlar ve indiye kadar o neçə il keçibdi 29-30 il keçibdi deyirlər 613 nəfər ailə ölübdü, insan ölübdü Xocalı'da. Niyə demirsiniz 3813 nəfər Xocalı hadisəsi törədiləndə Azərbaycanlı var idi və onların çoxu da Qərbi Azərbaycanlı idi. 90% Qərbi Azərbaycanlı idi. Ona görə ki, Xocalının təzə Xocalı, köhnə Xocalı var idi. Köhnə Xocalıdan çoxdan cəmaat çıxmışdı. 4 il müharibə gedirdi. 88, 89, 91, 92, 92-də Xocalı törədildi. Bəs bu 4 ildə Azərbaycan xalqı oyanmadı ki, müharibə gedirdi. Bu 4 ildə Azərbaycan xalqı görmədi ki, Qərbi Azərbaycanda bir adam qalmadı. Və dövlət başında duranlardan niyə bir nəfər Haqq Məhkəməsinə, insan haqlarına, Helsinki Federasiya, BMT-yə müraciət eləmədi? Elə deyirdilər, sus olmaz, Qərbi Azərbaycanların haqqında danışmaq olmaz. Amma mən qışqırıram, yazıram, deyirəm, yalvarıram. Bütün imkanım olan yerlərdə deyirəm ki, Mürvət bəy, Qərbi Azərbaycanlı yarım milyondan artıq insan canlı şahid kimi. Mən neçə ki sağam, sən öbər saralı. Subut eləyirəm ki, orada tək 500 mindən artıq yox, 570 min ailə olubdu. Bunu mən son zamanlar araşdırmışam. İndi təsəvvür eləyin, o ailənin bir cahtası olmayıbdı. Balası, anası, nənəsi gör nə qədər bizim sayımızı indirirlər. Və bunun subutu da Maksim Musayevdir. Canlı şahiddir, indi sağdır. Mən Qərbi Azərbaycanların soyqırımında 1990-cı illərdə Telman Qasımovla məcbur məclis keçirdim və dekabrın 7-sində zəlzələdən sonra haylar dekabrın 10-unda Türksüz Hayastan bayramı keçirəcəkdi. Dekabrın 10-unda Türksüz Hayastan keçirmək üçün onlar hazırlıq görmüşdü. Və zəlzələ olanda Qarbaçov gəldi Spitak rayona. O Spitak deyil, Hamalıdır. Və çoxları deyil Hamamlı. Hətta tarixçilərimiz deyirlər Hamamlı. Hamamlı erməni deyil. O kəndin adı Hamalı olubdu. Yanında Qursalı, Ağıralı, Sarıalı, Qaraalı, Hamalıdır. Yəni ki, Hamadan təzə alı, təzə yer. Hamalıda orada Qarbaçova erməni telekanalının rəhbərinin adı yadımda deyil, yazılıdır məndə. Deyir ki, təcili Moskvaya, Astankin o kanalına zəng elə, deyilən ki, Qarabağı verib siz ermənilərə. Orada cəmaat hələ ağlayır, meyitlərini tapa bilmirlər, zəlzələnin altından çıxarda bilmirlər. Orada da bizim Azərbaycanlı oğlan Sərdər Hüseynli Zeniçit aeroportda, Zvartnosta işləyirdi. Faktiki, mən o illərdə dəmir çarıq geyinib Azərbaycanın canına düşdüm və hər bir ölənin haqqında məlumat yığırdım. Və hər dəfə də o məlumatların içində mən dəhşətə gəlirdim ki, mən xalqımı oyada bilmirəm, deyə bilmirəm ki, Qərbi Azərbaycanda soyqırımlar olubdu, sağ olsun rəhmətli Tofiq İsmayılov, Vəli Məmmədov, İsmət Qayıbov, Anar oradaydı, onların içindeydi deputatların arasında, sonra Alı Mustafayev, dəli bir ağlamaq keçir könlümünə. O yazıq, oğlan bilmirdi mənə necə kömək eləyən Cəhəngir Nəcəfov ki, o ölənlərin siyahını yazım. Siz bilirsiniz, ölənlərin siyahını yazmaq nə demək? Film var. Spisek Şindlera. Spisek Sənubər Sarallı. 744 nəfəzə Azərbaycanlı ölübdü o illərdə, 87, 88, 89, 90, 91-də də adam ölübdü. Duruş deyirsiniz ki, 89-cu də orada adam qalmamışdı. Və o ölənlərin siyahını mən hardan yazmışam? Necə yazmışam, Mürvət bəy? Sual verirəm. Akşin bəy,
Serdar Bey, o ölenleri ben hardan götürmüşüm? Göyden mi? Sarıbay Hanım, Sarıbay Hanım'ın, Serdar Bey, Sarıbay Hanım'ın fikrine... Koyun ben sözümü bitireyim, sonra siz de danışasınız. 2 dakikada icazə verin. Buyur. Çok sağ olun, Serdar Bey. Mən istəyirəm deyəm ki, burada nə sizin, nə mənim günahımız yoxdur. Bizim dövlətin apardığı ideologiya imkan vermədi ki, o illərdə bizim haqq səsimizi dünyaya çatdıraq. Birinci biz deyirdik, biz eşidirdik. Azərbaycan dilində deyirdim, keşlədən o tərəfə getmirdi. Mən öz kitabımı ki, birinci kitabım Oğurlanmış Tarix Soyqırım rus dilində yazmışdım. Özümlə bura Sibirə gətirdim və burada bəzi alimlər aldılar, oxudular və orada rus dilində yazdıqlarımı baxdılar. Və mənə dedilər ki, nə yaxşı bu Azərbaycan xalqın sənivər saralısı var idi ki, bizə çatmayan informasiyaları bizə çatdırdı. Və bizim şəhərin meri qorudu, gubernator, sonra İvan Maruz yaxınlaşdı mənim birinci əlimdən öpdü, sonra alnımdan və dedi ki, mən sizin kitabınızı bir dəfə oxuyuram, harda yadımda qalmır, yenidən oxuyuram. Amma mən o kitabı çap eləmək üçün evimi satdım. Evimi satdım ki, bu dərdi kağızlarda qalmasın, heç olmasa bir yerdə kitabda qalsın. Və mən istəyirəm deyəm ki, bizim marifləndirmək ideologiyamız erməni ideologiyasına çox geri qalır. Haylar deyir ki, biz öyrənməmişik torpaq təfil verək, biz öyrənmişik torpağa qoyaq. Yəni ki, Azərbaycanlını türkü öldürək. Bizim ideologiyada yoxdur. Yox, hələ erməni bizlə yaşayacaq, bizim Azərbaycanı talayacaq, aparacaq, dağıdacaq. Bu dövlətin varı bir belə bərəkəti olan yerdə. Mənim xalqım niyə zibirxanadan gedib çörək yığmalıdır ki, 3-4 uşağını saxlayaq. Mənim anam şəhidin anası niyə bu səviyyədə daxmada yaşayır, onun qapısını döyən bir adam yoxdur ki, deyək ki, ala bugün uşağına bu çörəyi, bu suyu. Bunlar ölüb gedəcək, üzlərinlə nə aparacaqlar? Süleymanı qalmayan dünya bunlara da qalacaq. Mənim xaişim bircə prezidentə yox. Onun xanımına yox ki, özünə samolyot alır, milyonlar verir özünə samolyot alır. Bax, o xanıma deyirəm ki, o samolyotu sat, indiki yetim uşaqlara, qaçqın uşaqlara, şəhid uşaqlarına, onlara bir ev tik, bir mərkəz tik, sağlam ocağı tik, qocalar evi tik. Dünya inkişaf edir, Azərbaycan geri gedir. Nə qədər biz geri gedəcək ki, deputat seçkilərində qadınlar paltarının altında gətirib saxta seçkilərdə iştirak edirlər. Bax, budur bizim üzümüz. Ona görə də mən bütün xalqıma müraciət edirəm. Dünya Azərbaycanlarına müraciət edirəm. Dünya Azərbaycanların çoxu da deyir, uzaqdayam da Azərbaycandan, vətənə. Narkotiklə məşğul olurlar, satqınlıqla məşğul olurlar. Erməni ilə əlbirdilər hərəkətlərini, erməni ilə işləyib bir yerdə bölüşdürürlər. Mən demirəm, qonşuluqda ya qarışıq ailələr, bunların haqqı var bu dünyada yaşamağa. Ancaq Qarabağ hadisədən sonra kimsə getdi erməni ilə evləndi, kimsə getdi erməni qadını aldı, gətirdi evində saxladı. O demək belədir da, hay deyir, qızımı verirəm Azərbaycanlıya, gün informasiya alıb. Oğlumu göndərirəm Qarabağa vuruşmağa türkələrə qarşı. Biz buna qarşı nə etməliyik? Bizim ideologiyamız nə vaxt milliləşəcək? Ha? Biz niyə ordumuzda tərtər hadisəslərini görürük? Tərtərin səsi niyə bütün xalqın içindən çıxmır? Niyə danışmırlar? Ona görə ki, informasiya məkanımız azdır. Deyirlər, sürdəriyə, sürdəriyə, elə olmaz axı, sən şəxsiyyətsən, çoban da olsan, Allah sənə o ağlı verib, iki əli, iki əli gözü verib deyir, sən dərk eləməsən, torpaqdan baha heç nə yoxdur.
Ve bu son zamanlar Zengilan rayonun azad olması ile bağlı məclis oldu. Mən de çıxış elədim. Zengilan rayonunda Rustamov, oğlan, idmançı gəlir görür ki, qadınları istəyirlər, apararlar. Zengilan rayonundan, Mincivan rayonundan keçirirlər Ermənistana, Qafan rayonu. O öz qrupa 6 nəfər idmançı partizan uşaqları olurlar. Götürür torpağı, yeyir, ant verir o uşaqlara və deyir, torpaqda şirin heç nə yox. Torpağım, vətənim baldan şirindir. Adil Rustamov. Tək 16 nəfər erməni ilə vuruşur, onu bacarmırlar, öldürərlər, axırsa bıçaqlayarlar, öz şeyinin, sənətini çıxardıb boğazına qoyur ki, qan axmasın. Bunu da Azərbaycanlı bir qocaman kişi, xaniş kişi öz gizləndiyi yerdən görür ki, Adil Rustamov tabi olmur erməniyə, 16 nəfərinlə vuruşur və burada biz belə oğlanlarımız var. Bizim 3000 yazılası dastanımız var. Şəhidlərimiz var. Biz niyə onların bugün xatirəsini yad eləmirik? Hara açırsam, hansı kanalı açıram, hansı internet sayta girirəm. Çal, oxu, şehirde, mahnı, rəqs elə. Çal, oxu, şehirde, mahnı, rəqs elə. Bəs sən bugünkü tarixini öz balana öyrətmirsən. Bizim çiğnimizdə olan yükü ötürürük gələcək nəsillərə. Və bu gələcək nəsillər kosmopolit olacaq da. Harada yaşadı, harada çörək tapdı deyəcək bura vətənin. Bəs biz neyin yedik bugün ideologiyada? Söz sizindir. Mən danışsam, rahatlarla danışaram. Dedim, 33 il danışaram. Buyurun. Hürmət Bey, bir cümlə deyim, sən davam edin. Da. Valla, sənə baxan bizi, ondan dedi, onda uşaqlar bizi biyabır elər. Bizi, sənə baxan, alan olsun, valla eşk olsun. Mənə etirazım da adım yoxdur. Bak, ama esas nedir? Ben her zaman demişim. Bak, biz böyle sevirik de orada öldürdüler, orada ezdiler, orada kırdılar, orada ne bileyim geldiler. Ne bileyim arvaqların karnını yardılar, hamile uşaqlar falan. Ben de deyirəm, ha bu olabilmez. İndi bak adını dedi, Həmid adlı oğlan da gördüm. Ha bunun içinde olabilmez. Bir zaman uşaq da olsa, ne bileyim bir kişi kriş adamlardan çıkıp bir ağaç katmış olar. Ha gəlin biz de tapıb ondan danışaq. O da bizim kahramanımız olsun. Da. O bakımdan ben sarı bakam işleyirim, ben bilirim. Kitablar yazır, payla yerinde. O biraz da ağırdı bir şeyler, xərci falan, bu xərc borca girir falan edir ama adam konkret işinin başkuldu. Biz aslında heç nereye başkuldu deyirik dedim de, bak böyle böyle, ha bizi koymadılar, bizi koymadılar zorla eləyəcəm. Bak koymadılar, deyirəm 4 milyon danışanda değiller, bizimkiler ben bilirim da 4 milyon ne kadar burada ne bileyim, bak biz bu Qərbi Azərbaycanı 1 milyonla 100 min adam çıxacaq, 200 min çıxacaq. Bax belə qapıları süpürüb atacağım. Bax belə o nazirlər kabineti zat var ha. Bax belə əqli üstündən keçirsən, o zaman deyirlər. Ya o qədər ki biz belə bizə şərait yaratsınlar, o şəraiti bizə heç kim yaratmayacaq. Şəraiti yaratmaq üçün gərək özümüz bax belə yumruq təpəsinə vurursan alırsan, ayrı cür olmayacaq. O baxımdan Sarıbaş xanım biraz da bizə belə dərs verdi, əslində belə yaxşı mənada. Ben de teşekkür ederim. Sağ ol. Ben istedim sizin dediğinizin sözü kuvvet olarak Qugak rayonunda soyqırımlar elə bu vaxtlarıydı olanda demək Vartana kəndi Qugak rayonu. Biz Davud İmanovla Qazaqda görüşəndə Davud İmanov sevindi ki mən rus dilində də bilirəm və dedim mən orada Kiravakanda yaşamışsam o hadiseler mene aittir. Hemen o canlı şahidin intervyusunu aldım. Ve oğlan Vladivostok'da qulluqda olubdu. Ve bunu bırakıblar ki, git gör zelzele olubdu, sizde ne var, ne yok. Oğlan gelir kendine, görür ki,
Heç kim yoxdu Azərbaycanlardan, bircə ermənilərdir. Biz erməni dostu olur, onu deyirək, demə ayıracaq, şto s nimi slucilis? Deyir ki, bəs bilmirsən, sakit ol. Bu qonşu sənin ananla atanı öldürübdü, qardaşını da öldürübdü, körpə. Hə, deyir, yaxşı. Və heç kim inanmır ki, bu oğlan, Azərbaycanlı oğlan adı məndə kitabımda var. Onun qəhrəmancasına ölüm haqqında məqələ yazmışam. Girir üst kırışasına, zırıvçatqalar hazırlayır və orada girir, həmən o erməniləri öldürür evində və üst kırışasında gizlənir. Orada hərbiçilər gəlir, 7 hərbiçi və erməni teröristlər, bayvıqlar silahla və buna deyirlər ki, düş, axır, uzu öldürübdü, bilir də, 5 nəfər bunlar öldürmüşdü, bu da 5 nəfəri ermənin öldürdü. Və buna deyirlər, düş, deyir, yaxşı düşəcəm. Öz əlində qumbara yaxınlaşır ermənilərin. 7 nəfər erməni və 7 nəfər polis öldürür. Bu oğlan qəhrəman deyilmi? Siz deyirsiniz, Sərdər bəy, deyirsiniz ki, biz raqatqı ilə vurmuşuq. Yox, zəlzələ dövründə, Qursalı kəndində qadınları, uşaqları aparıb meşədə gizlədiblər. Sıldırımın ağzında orada Süleyman dağı var idi, saralın da armut ocağı deyirdilər. O ocaqda şam yandırıb, Arçıq kəndində dualar eləyəndə üzlərini tuturlar qıbləyə və başlayırlar dualar eləməyə ki, Allahım bizə kömək elə, bizə kömək elə. O anda Vriş Hacıyan, Spidakın birinci katibi. Bu qursalılara deyir ki, sizə 2 saat vaxt verirəm, çıxın. Saral kəndi gəlir, cəmaata çıxardanda qəsdən Lermontov, Fialidov kəndlərin arasında, rusların kəndlərin arasında cəmaatı yandırırlar maşınla, arvad uşağı benzini töküb, əşyalarla bir yandırırlar. Kiminsə gücü olur, 5 sutka dekabrın. Demək noyabrın 27-28-də piyada çatırlar Qazaxa. Qazaxda sağ olsun Murad Aşurov. Allah onu rəhmət eləsin. Kişiydi. Əsl icra hakimiyyətinin məsul işçisi olaraq insan idi. Gözəl bir insan idi Murad Aşurov. 7000 Azərbaycanlını göndərir Qarabağa. Vezirovun dövründə. Onda Telman Orucov və bir də bilmirəm kim, Qərbi Azərbaycanlı qadınların saçından tutub qoyluyur Qarabağdan, Şuşadan, deyir bizim ermənilər inciyə. Eliyibdir də Murad Aşurov. 220 min Azərbaycanlı da 7 mini göndərdi Qarabağa. Nə oldu? Özü də silahı götürdü, getdi, vuruşdu. O sağ ikən mən onunla danışdım. O ağladı, dedi ki, nə yaxşı mənim xalqımın sən öbər saralısı var. O da dedi. Murad Aşurovun bugün hecada çəkilmir. Və orada mən bir hadisənin şahidi oldum. Murad müəllim yaxınlaşdı. Qaçqınlar gəlib düşərgədir. Hamı qarışıb bilmir nə yesinlər, nə içsinlər. Səhər orada cəmaata yemək verirlər. Bir qız uşağı, hardasa 6-7 yaşında məktəbə gedərdi. Əlində bir dənə belə qulub tutub və vermir. Yemək də istəmir ya. Murad müəllim mənə xahiş elədi ki, sən baxaq, uşağa yaxınlaşın, deyin, heç olmasa bir-iki qaşıq smetan yesin, çörəklə sürtsün. Yaxınlaşdım, o əlindən götürəm onu, vermədi. Dedim, qızım, ver onu, mən saxlayım, qaytararam sənə. Sən bir tikə çörək ye, zorla ağzına soxmayacaq. Uşağa dedim, bu əlində nədir? Murad müəllim dedi ki, sən Bərxan, biz 2 gündür bu uşağı nə yedirilə bilirik, nə də əlindən o şeyi ala bilirik. Mən əlindən götürdüm o uşağın əlindəki o kulogu, açdım, özü də gördü mən. Dedi, bu mənim bu qardaşımın əhqabılarıdır, gözləyirəm ki, o gəlsin, mən ona geyindirim. Ancaq hər halda atasını, anasını, qardaşını öldürüblər ermənilər. Uşaq qonşu görübdü, küld uşaq sağdı, tez maşından qoyub qaçırdı, gətiriblər. Bunları unutmaq olar mı?
Ya götürək Zəngilan rayonunu. Qafan rayonundan qaçqınlar gələndə Xalaç kəndindən Firuzə Şıxıyeva orada İsrafil müəllim oturub siyahlarını yazırdılar. Mürvət bəy, bu canlı şahidlər idi. 286 min Azərbaycanlı gəlmişdi Zəngilan rayonuna. 286 Zəngilanda, 220 də Qazaqda. Bəs bunun Naxçıvan zonası var sədərək. Bəs bunu Dağburcalıdan keçiblər. Görün nə qədər indi insan oradan çıxıbdır, canını qutarıbdır. Üstəlik də Aydın Səmrad hanım. İstəyirəm deyir. Aydındır zamanımız gedir. Gəlin biraz Sərdar bəyin icazəsinlə gəlin biraz mövzunu dəyişək. Düşünürəm ki burada Akşin Hacızadə bir şeir desin. Bir əhvalımız dəyişsin, sonra söhbətimizə davam edək. Rastınız mı Sərdar bəy? Sərdar bəy mənə icazə verir, üzr istəyirəm. Demək, orada Zəngilan rayonunda. Ha, baxalım, imkan verir onlar danışsın, o sırayla danışaq da, bu adamlar baxır, axı, qonaqdır. Buyurun, buyurun. Mürvət bəy, buyurun. Akşin bəy, buyurun. Sərdar bəy, mən qayıdım, Sənibər xanıma təşəkkür edirəm. Gözəl fikirlər söylədi, gözəl məqamlara toxundu. Və Sənibər xanımın söhbətində bir məqama qayıdım, hansı ki, o bir zalda ki, iştirak edirdi. Ermənilərin deməli ki, söhbəti gedir, zalda söhbətləri gedir və Sənibər xanım orada iştirak edir. Nəyi demək istəyirəm? Hansı ki, erməni deyir ki, siz sübut eləyə bilirsinizsə, eləyin bu torpaqlarda olmanızı. Bəli, ermənilərə müəyyən qədər o dəstəyi biz vermişik. Ona görə onların sözü özgündür. Ona görə onlar bizim üzərimizə elə gedirlər. Bəlalarımızdan deyirəm, məni ermənilərə müəyyən qədər dəstəyimizdən qayıdacağım. Yaxın 4-5 il zamanımıza Mürvət müəllim yaxşı xatırlayır. Bilmirəm, Sənibər xanım, siz o söhbətlərdə olduz, olmadınız. Gətirdim nəyə? Baxın, indi deyirik ki, son dönəmdə 88-89, 90 siz deyəniz çatar. 500, yarım milyon əhali köçürülür, məcbur köçürdü. Onun necə ki, 250 min edirlər. Bu dünənin söhbətidir. Amma indi 4-5 il bundan öncə bir saxta yazar peyda olmuşdu. Rusiyanın, Ermənistanın və haraların kameral siyasını çıxardır. 1905-1918-ci illərdə, ondan sonraki, əvvəlki illərdə Göyçənin, Qərbi Azərbaycanın əhalisinin siyasını tutaq ki, o vaxtı yaşayıb 10 minlərdən, məsəl üçün deyirəm, bunu edir kimin? Bugün belə bir kitab hazırladı və o kitaba çox təəssüflər ki, elə ön sözüdür, o kitaba dəstək verənlərdən də Qərbi Azərbaycanın o saxtırnaq arası alimləri də oldu. Və ona səs çıxartmadıq. Mürvət müəllimlə biz onun o qara kitabına da düşdük. Bunlara səs çıxartmadıq. Biz erməniyə bax o şəkildə çimirdə dəstək olanlar var ki, ermənilər bax o sözləri deyirlər. Yəni, qınağımız ciddi şəkildə yoxdur. Qıraqdan hətta yenə qeyd edirəm. Qərbi Azərbaycanlar var ki, susurdular o işlərə. O kitabı görə-görə, oxuya-oxuya susurdular. Nə işimə qalıb bu şəkildə? Allah rəhmət eləsin Məmməd Araza necə deyir ki, məndən ötlü qardaşıma deyirdi belə. Bax, bu ideyayla, bax, bu təfəkkürlə yaşayırıq, bax, bunlar da sapıb özümüzdən baltalar başımıza boyunları gətirir. Bunu demək istəyirəm, təəssüflər olsun ki. Amma Mürvət müəllim, Sərdar bəy bu günləri bu şiirlə, şairlə elə danışdı, mən ona görə də şiir demək marağımda deyiləm. Şeyi mən dedim də. Yox, Akşin bəy. Akşin bəy, ola bilsin ki, Sərdar bəy hansısa bir məsələ ilə əlaqədar iradlarını bildirir, Sərdar bəy başa düşər. Amma bizim elə babalarımız da sazla, şeir deyə-deyə, Şah İsmail Xətai ordusunun bir tərəfində saz idi, bir tərəfində qılınc idi. Bizim babalarımız elə şeirlə, sözlə, dövlət quruflar, hökumət yaradıblar. Ona görə Qərbi Azərbaycan İctimai Birliyinin bayraqları da Akşin Hacızadədir. Sən bilmirəm, məndən qabaq burada şeir deyibsən mi? O İranı silkələyən şeiri var idi. O şeiri bir də söylərdi ona.
Şehre gelmemişten önce cazanızdan Serdar Bey, Serdar Bey toxundu qəhrəmanlıqla da bağlı. Mən bir faktla qayıdacağım. Çox zaman bu televizyalarda da bu fikirə toxunmuşam. Adətən danışanda həmişə düzdür. O itkilərimizi danışırıq, ermənilərin bizə qarşı etdiklərini danışırıq. Amma mən qeyd edim ki, Qərbi Azərbaycanda kifayət qədər qəhrəmanlarımız, yiğitlərimiz olub ki, ermənilərə lazımı cavabı verə bilibdilər. Yəni mən onlardan birində tutaq ki, Erməni generalı Selikovun başını keçən Hacı Rəhimi vurğulamaq istəyirəm. Hacı Rəhimin ətrafında təbii ki, Qərbi Azərbaycanın gökənin o igidlərini demək istəyirəm. İgidlər var olub ki, yəni generala qədər ermənilər başını kəsibdirlər. Yəni olub qəhrəmanlarımız. Amma təəssüflər olsun ki, o içimizdəki manqurtlar, o içimizdəki xainlər, safı özümüzdən olan baltalar bizləri belə deyək, müəyyən o badalaqları vurublar. Bütün bu işlerin içinde biz toxunduq ki, keçmiş seriyle bağlı Rusiyanı ortaya saldıq, ama heç İrandan danışmadıq. Elə bizə o Erməniyə dəstək olan qüvvələrdən biri, böyük biri de elə İrandır. Bu günlərdə də elə iç yüzünü göstərdi İran. Yəni İrandan köçürülmə ermənilər, belə elə bütün hamısı bu işlerin başında elə həm də İran durur. Allah nəhlət eləsin, mən hər zaman belə deyirəm. Və bir şiir səsləndirməyə Mürvət müəllim o şiiri deyir ki, biraz da həqiqətən də indi lovğalıq kimi çıxmasın, biraz səs-küy yaratdı da son bir ildə. Müəyyən qədər də bu şiir Təbrizli tələbənin adı ilə yayımlansa da müəyyən saytlarla Akşinazadə tərəfindən yazılmış bir şiir idi ki, quzu kəsim şiir Sərdar bəy Sayın Erdoğan'ın ötən il paradımızda, o şanlı paradımızda yazından sonra yaranan bir şiir. Kulak asmışam bilirəm, yazmadım. Çok güzel. Kuzu kesim şiir deyən diline. O şiiri bir de söylen Erdoğan. Ses verecek her ayına 40 milyon hedefine yaman de. Bak yaman. O şiiri bir de söylen Erdoğan. Koy patlasın, koy çatlasın bu İran. Bizce bəhli şiirle uyanıb. Təbriz indi ayak üstüne dayanıb. Əsrlərlə əsarətdən usanıb çalxalanır, silkələnir bax bu an. O şiiri bir də söylən Erdoğan. Qoy partlasın, qoy çatlasın bu İran. Haqdan deyir, sevmir, haqqı düzü də. Bir şeytandır, astarı da, üzü də, zamanıdır. Dağılacaq özü də. Bizi bizdən ayrı salan ayran. O şiiri bir də söylən Erdoğan. Qoy partlasın, qoy çatlasın bu İran. Dilindəki şər böhtandı, yalandı. Erməniyə mehrin ülfət salandı. İran ki var, Sərdar müəllim, İran deyil, ilandı. Bu İrana qənim olsun o Quran. O şiiri bir də söylən Erdoğan. Qoy partlasın, qoy çatlasın bu İran. Yox, yox, dolmasın Araz daha lil ilə. Axsın Araz o tay, bu tay, gül ilə, biz ki birik millət ilə, dil ilə, yan axın ayrı qalsın bu məkan, bu şiiri bir də söylən Erdoğan, qoy partlasın, qoy çatlasın bu İran, o tay, bu tay, Araz üstə yol salaq, bu birliyə qalqış deyə yel çalaq, bəsdir daha əsarətdən alçalaq, alçalmışıq düz 200 il zaman, o şiiri bir də söylən Erdoğan, qoy partlasın, qoy çatlasın bu İran. Bu ayrılıq əbədilik yad olsun. Pişəbəri ruhu daim şad olsun. Ünvanımız bircə ünvan ad olsun. Qoy bir olsun Azərbaycan sonacan. O şiiri bir də söylən Erdoğan. Qoy partlasın, qoy çatlasın bu İran. İnşallah bu arzularımızda qovuşacaq inşallah. Diqqətinizə görə minnətdaram. Kim olsun arzularım bəs. Amin. Sərdar bəy. Bu Sərdar xanımın bəh bu deportasiya ilə bağlı biraz da mənə çaxan səsləndirdiyi 89, daha 87, 88, 89, 90, 91 fikrinə gəlmək istəyirəm. Sərdar xanım, əslində Sovet illərində demək olar ki, hər il, hər ay Qərbi Azərbaycandan deportasiyalar olubdur. Hər il, hər ay. Bilirsiniz, o zaman bu ali təhsil almaq üçün məcburən Qərbi Azərbaycanlılar Azərbaycana
Rusya ve diğer ülkelere üst tuturdular. Çünkü Ermənistan'da Qərb Azərbaycanlıların, yani Azərbaycan Türklerinin təhsil alması üçün, ali təhsil alması üçün mümkün şərait yox idi. Ve bu təhsil dalınca gelenlerin əksəriyyətini geri qayıtmağa imkan vermirdiler. Ve bunlar elə deportasiya değildi mi? Bu ümumiyen Sovet illərində, yani o bizim dinç devri adlandırdığımız o illərdə baş vermiş hadiselerdi. Sonra bu kadr məsələsində, yani buradakıların əksəriyyətiyle Qərb Azərbaycanlıdır, İlçi Sərdar bəyə karşı. Hamımız gözəl bilirik ki, orada ixtisaslı kadrlar işlə təmin olunmurdu. Elə bu yüzden de ali təhsilli kadrlar yani öz doğma dədə yurtlarını tərk eləmək məcburiyyətində qalırdılar. Bəs bu deportasiya deyildi mi? Her ay, her il, her hafta orada bu veya diğer formada deportasiya devam edibdi. Yani biz kütləvi deportasiyadan danışırıq ki, 1988-ci ildə kütləvi deportasiya işgəncə altında qanlı kütləvi deportasiya elədilər. İndi təbii ki, orada siz dediyiniz rəqəmlər də var idi, amma biz yarım milyondan artıq insandan söhbət ediriksə, biz əksəriyyət barədə danışmalıyıq. Bir də burada qəhrəmanlar barədə də müəyyən fikrimi bildirmək istəyirəm. Bizim zaman zaman qəhrəmanlarımız olubdu. Rus o torpaqları işğal ediyəndən sonra 20-ci əsrin əvvəllərinə qədər bir əsir bizim ulu babalarımız orada qanları, canları bahasına o torpaqları, o vətəni qorudular. Qanları, canları bahasına. O qanlarını axıda-axıda vətəndən çıxmadılar. Döyüşə-döyüşə vətəni bir əsir qorudular. Bir əsir. Elə bu 20-ci əsrin özündə belə. Baxmayaraq ki, komünist ideologiyası var idi, komünist rejimi var idi, amma müəyyən qədər bu rejimin içində də onlara qarşı, erməni, rus hakimiyyətinə qarşı döyüşən bizim həmyerlərimiz olubdular. Fərman Kərimzadə ilə Eldar İsmail Böyüktürkün əsərlərində müəyyən qədər bunlara toxunulur. Amma təbii ki, bu bütün Qərb Azərbaycan mahallarını bunlar bu əsərlərində təmsil edə, ifadə edə bilməzdilər. Amma müəyyən qədər toxunulubdu. Elə Eldar müəllimin Göyçənin qisası qalır kitabında. Səttaroğlu romanı Abbasqulu bəyin Vedibasarda apardığı döyüş taktikalarından. Bunları bilirsiniz, mən haradasa bir 4-5 il bundan əvvəl Facebook üzərindən də bir çağırış elədim ki, bu əsərlərin bazasında film çəkilməlidir, bir kino çəkilməlidir, bu gələcək nəslə təbliğ olunmalıdır. İndi belə deyək də, Göyçə mahalını hal-hazırda ilə Azərbaycanın içərisində əksəriyyət saz-söz vətəni kimi tanıyırlar. Hətta bəzən həm yerlərimizin zarafatına da rast gəlirik. Deyirlər ki, göyçənlər aşıqlıqdan başqa nə bilirlər. Amma göyçənin döyüşən sərkərdələri olubdu. Göyçənin döyüşən igidləri olubdu. Siz təsəvvür edin, 1828-ci ildə 1918-ci ilə qədər o torpaqlara yağı əğı dəyməsinə imkan verməyən kişilər olubdu. Bu kişilər özlərinin, oğlan övladlarının qanı bahasına bunu təşkil ediblər. Amma bugün tarixdə o kişilər haqqında bir daha təkrar edirəm, bir Eldar müəllimin yazdığı əsərlərdən başqa bir yazıya rast gəlmək olmur. Amma bunlar farklardır, bunlar olublar. Biraz bundan öncə Akşin bəy erməni generalı Slikovun başının kəsilməsindən danışdı. Bəli, bu da Göyçədə olubdu. Harınlamış erməni generalı
Bu başı kəsilməyə layiq idi. Və bunu da kəsdilər. Bu da Göyçənin, o Göyçənin ərər igidləri tərəfindən həyata keçirildi. Bu da buna bənzər hadisələr çox olub və o hadisələrin də öz qəhrəmanları olubdu. Amma bunlar kölgədə qalıbdı. İndi biz belə bir deyək də, biz yazıq rolunda çıxış eləməyək. Bizim igidlərimiz olub, amma bizim arxamız olmuyor. Yəni toplum olaraq o illərin sakinlərin arxası olmuyordu. Elə götürək biz, bizim deportasiya deyildi. Yəni biz onu yaşamışıq. O əhali Türkiyədən və Azərbaycandan, yəni söhbət rəsmi dairələrdən gedir. Kömək gözləyirdilər. Nəsə umurdular. Amma əfsuslar olsun ki, nə Türkiyədən, nə Azərbaycandan yetərincə yox, heç dəstək gəlmədi. Üzü qışa gedən bu əhali artıq məcbur oldu. Bu dəstək görməyəndən sonra məcbur oldu ermənilərin o təpkisinə, o hədələrinə tab gətirə bilmədi. Bunlar hamısı farklardır, bunlar olublar. Amma bundan sonra nə edəcəyik? Bu barədə mən elə buradan bu fürsətdən istifadə edib yenə Qərbi Azərbaycanla müraciət edirəm. O torpaqları bizə kimsə qaytarıb verməyəcəkdi. O torpaqları biz almalıyıq. Babalarımızın o qəhrəman hərəkətlərini təkrar eləməliyik. Biz də qanımızı töyməliyik. Biz də canımızı qurban verməliyik. Biz də yurtlarımızı işğaldan azad eləməliyik. Bunun yollarını aramalıyıq. Birlikdə aramalıyıq. Amma gedib kiminsə, nə biləm, hansısa birinin belə deyək, tapşırığına, vədinə uyur, gəlib bir-birimizin ayağını qazımayaq. İş görənin arxasından çəkməyək. Mən demirəm ki, hamınız gəlin biz elədiyimizi eləyin. Yox, ya dəstək olun, ya maneçilik eləməyin. Ya dəstək olun, ya maneçilik eləməyin. Çəkinin yolumuzdan. Biz dədə, baba yurtlarımızı mütləq və mütləq işğaldan azad edəcəyik. Bunu hər kəs düşünsün və bilsin. Ya bu yolda bizə yardımcı olun, ya bizə mani olmuyor. İndi bax, Sərdar bəy qeyd elədi, hökumətlər yaranıb, nə bilim, prezidentlər var, baş nazirlər var, başqa nazirlər var. Olsun, olsun, amma Allah eşqinə, Allah eşqinə, maneçilik eləməyin, gedin prezidentliyiniz deyin, nazirliyiniz deyin, nə bilim, sərəncamlarınızı da verin. Bu yolda gedən insanlara maneçilik eləməyin. Çaşqınlıq yaratmayın. Qoyun yolumuzu gedər. Eyni zamanda mən hakimiyyət adamlarına, səlahiyyət sahiblərinə müraciət edirəm. Biz qərbi Azərbaycanlılara imkan verin. Bizim əl qolumuzu bağlamayın. Qoy biz dədə yurtlarımıza doğru öz bacardığımız qədər addımlayaq. Bizim hərəkətimizi məhdudlaşdırmayın. Bugün dövlətin borcudur. Dövlətin vəzifə borcudur. İtən yoxa çıxarılan arxivin, bilmirəm hansısa səbəb üzərindən Qərbi Azərbaycandan deportasiya edilmişlərin pasportunun, yığılmış pasportlarının arxivlərdən qaldırın. Bunu hansısa bir pasportla mı, hansısa bir sənədlə mi təsdiqləyin bu insanların qaçqın olduğunu. Qoyun biz beynəlxalq aləmə çıxa bilər, beynəlxalq ictimaiyyətə çıxa bilər. Hər ötən gün, hər ötən saat bizim əleyhimizə işləyir. Yəni Qərbi Azərbaycanlılar olaraq, o torpağa iddialı şəxslər olaraq. Bu nəsil dəyişəndən sonra, bəlkə də bu işləri görənlərin məqsədi odur ki, bu nəsil dəyişsin. Biz nəsil gedəndən sonra, gələcək nəsil, bu sahədə çox məlumatsızdır.
Onlar hem de bizim kadar o torpaklara kaçmak maranında olmayacaklar. Çünkü onlar o torpağın tadını, tuzunu, lezzetini bilmirler. Ona göre ben yakin ki vaktimize de az kalır, Serdar Bey de yorulup, ben bir daha hemi devlet resimlerine, hemi Gərb Azərbaycan sakinlerine, Gərb Azərbaycanlılara, özünü Gərb Azərbaycanlı hesab edilen kişilere müraciət edirəm. Biz vətənə doğru gəlin, bacarırsınızsa beraber yürüyer. Bacarmışsınızsa her kəs öz bacardığı qədər, her kəs öz istədiyi qədər, belə deyək, istədiyi qədər bu gündə öz tövbəsini versin. Nəinki bir-birinle, nə bilim, ədavət aparsın, bir-birinin ayarından çəksin. Çünkü bu bizim başımıza gəlib dəfələrlə bizə qarşı belə deyim, nifak səhvə toxumu ara qatma filan şey, filan şey. Neyinəsəniz belə bu işlerimizlə erməniyə xidmət olduğumuzun fərqində olur. Ya bir daha təkrar edirlər, ya fəaliyyət göstərin, ya çəkilin, ayağımıza dolaşmayın. Zaman gelecek ki o vətən deyib səmimi ürəkdən haray çəkən insanların tapdağı altında qalacaqsınız. Yolumuzdan çəkilin. Bizim yolumuz vətən yoludur. Bizim yolumuz dədə yoludur. Biz bu yolu getməyə məhkumuq, məcburuq. Məndən bu qədər. Sərdar bəyə də çox təşəkkür edirəm. Bir də 15 dekabr Qərbi Azərbaycandan qanlı kütləvi deportasiyanın anım gününü bacardığımız qədər ölkənin hər bir rayonunda, ölkənin hər bir bölgəsində qeyd eləməyə çalışacağıq. Qərbi Azərbaycanlılar, bizə qoşulun, biz bu yaralı günümüzü, biz bu anım günümüzü birlikdə qeyd eləyək. Təşəkkür edirəm Sərdar bəy. Sağ olun Mürvət bəy. Təşəkkür edirəm. Her üç konuğumuza teşekkür ederim. Yanıbar Hanım'a hususi teşekkür ederim. Çünkü biraz hem de biraz ben de daha böyle de ki yaralı ve daha o yararlı makamlara tokunabildi. Ayrıca da Mürvet Bey sağ olun. Çağrışlarınıza göre ben bilmiyorum. Bu çağrışlar ne kadar kime yetti, kime yetmedi ama bütün hallarda her hansı bir adım atabilmek için ilk nöbete onu istemek gerekir. İlk növbədə istəyəcəm. Həm də çox istəyəcəm. İstəklə üzərinə getdiyin istənilən məsələdən, istənilən problemdən nəsə çözülə bilir. Qalan da elə deyəcək bir sözüm yoxdur mənim. Allah yolunuzu açıq eləsin, yar və yardımcınız olsun. Hər üçünüzə təşəkkür edirəm. Nə bilim, vaxt aşırı görürüz, danışın. Biraz da istəyirəm daha biz konkret məsələləri müzakirə eləyək. Bir daha xahiş edirəm. O Heydər Əliyev fərmanlarını bir maraqlanın, tapın, mütləq tapın o fərmanları. O fərmanlar mənim üçün çox önəmlidir. Mən özüm də bilmirəm, indi baxıram belədirsə, özüm də verib maraqlanıram onunla. Görək onu harada əldə edə bilirik. Bax belə, çox sağ olun, var onun. Elçin bəy, sözüm var, yoxsa... Mənim bir fikrim var, Vacib. Demək, 321 nömrəli qərar, eşidirsiniz? Hə. 321 nömrəli qərar Moskvada o dövrdə qəbul olundu və o qərarın bir nüsxəsini Cavad Həkimli Şərif Mansurov gətirdilər, qaçqınlar cəmiyyətinə təhvil verdilər. Yəni ki, qayıtmaq məsələsi, biz orada peticiyada da yazmışdıq ki, biz Qərbi Azərbaycanlılar elə yarım milyon o dövrdə elə yazmışdıq. Rəhmətli Rəhim Zeynalov, Partizan Cavad Həkimli, mən, Mərziyə xala, Əhməd Noyenberyanın, bir də Şərif Mansurov. O qərar əlimizdə idi, biz gəldik Qazağa ki, biz qayıtmağa icazəmiz var. Bizi qaytarmasalar vətənimizə, Azərbaycan sərhədinə yaxın bizim üçün bir teritoriya seçsinlər ki, biz ora yığılaq.
Azərbaycan içində yox, Ermənistan içində. Və orada yazmışdıq, alternativ versiya bizi Qarabağda yerləşdirin. Biz dağ rayonun insanları, həm də erməni dilini bilmək üçün biz bizə sərfəlidir, bizi Qarabağda yerləşdirəsiniz. Həmən o 300-ün bir nömrəli qərarı da lazımdır Sərdar bəy əldə eləmək ki, biz o qərara görə hələ Sovet dövründə necə oldu indi 1918-ci ilin qərarını Gülüstan, mən nə bilim, nənə müqavilələri nəzərə alırıq. Ancaq 89-90-cı ildə qəbul olunan SSR-in qərarını unuduruq. Və əsas da mən deyim, bizim hamımızın kredo Qarabağdır. Ancaq mən bir qərb Azərbaycanlı olaraq, mən bütün Azərbaycançılığın demək razıyam ki, bütün Azərbaycançılıq ideologiyayla yaşasınlar. Bugün Azərbaycanda yaşayırlar elə millətlər ki, türkdür, talışdır, avardır, udindir, lezgindir, buduqdur, ingiloiddir, tatardır, çaxurdur, kürddür, tatdır. Yahudi evreylərdir, qırızlardır, ruslardır, malakanı, staraveri və haylardır. Bu hayları da biz nəzərə almalıyıq ki, gör Azərbaycanda yaşaya-yaşaya Azərbaycanın əleyhinə iş görməsinlər. Və biz bunu da nəzərdə saxlamalıyıq ki, gələcəkdə Qarabağ məsələsi və Qərbi Azərbaycan məsələsi həll olan anda bu haylar Azərbaycanlara qarşı yox, haylara, daşına, krala qarşı çıxış eləməlidirlər. Bunu biz təklif eləməliyik, deməliyik. Və qaldı ki, İrana Akşin bəy deydi, bugün İranın demək, təhsil nazirliyi Yerivanda 12 Fars məktəbi açıbdır. 12 Fars məktəbi açıbdır. Erməni uşaqlarını Fars dilində öyrədilər. Üstəlik də Azərbaycan və türk dillərində bütün məktəblərdə artıq əmr var. Ermənistanda bütün məktəblərdə Azərbaycan və türk dillərini öyrədirlər. Bu nə görə? Yəni ki, bu hazırlaşırlar. Siz inanmayın ki, biz qalib gəldik, Qarabağın bir neçə rayonu azad elədik və bununla erməni sakitləşdi. Xeyr, onların gələcək planlarında Azərbaycan bütün torpaqlarını işğal edir. Ona görə biz xalqımıza həqiqəti, tarixi çatdırmalıyıq. Və mən bu şeiri oxuyuram mənim əziz qardaşım Sərdar bəy üçün. Sən incir oxuyorsun, bənsə quran. Sən duyuyorsun çan, bənsə azan. Sən oxuyursan dualar, bənsə qılıyorum namaz. Nə fərqi var? Biz kimiz? Allah hepimizdədir. Benim sinəmdə ay yıldız, sənin sinəndə xaçdır. Və unutma, sən tək deyilsən, mən də tək deyiləm. Göylərdən bizlərə baxır Allah. Həb bizimlədir, Tanrı, o bizim qəlbimizdədir. Ты читаешь Библию, а я Куран. Ты слышишь святыни, а я Азан. Ты читаешь молитвы, а я совершаю намаз. Какая разница, кто мы, если Бог за нас? У меня на груди луна. А у тебя крест. Ты помни, ты не один, и я не одна. С небес на нас смотрит великий Аллах. Бог всегда с нами, Он в наших сердцах. Elçin bəy, bizim orada əlavə nəsə var mı yoxsa? Sağ olasın. Çox təşəkkür edirəm Sarıbay xanım, Akşin bəy, sizə də təşəkkür edirəm. Mürvət bəy dəralandı, hər üçünüzə təşəkkür edirəm. Zaman zaman vaxt olduqca əvvəlcədən xəbərləşək, çıxın danışın. İnşallah. Danışdıqca bu məsələlər bəlkə çözülər.
Sərdar bəy, 7-sində dekabrla bağlı mən istəyərdim, mənə vaxt verəsiz, mən 1 saat, 2 saat o proseslərdən danışım, qoy xalqım bilsin ki, hərdən bir deyirlər ki, nə yaxşı zəlzəli olduğunda orada Azərbaycanlar yox idi. Hər halda zəlzələ olanda 40 nəfər Azərbaycanlı orada zəlzələdən fələk olub və o da ofisial sənədlərlə qaçqınlar cəmiyyətinə verilmişdi. O barədə danışarıq. İnşallah. Sağ olun. Minnətdaram. Bizdə gecə saat artıq 4-dür. Mən vətənimə 4 yox, 40 yox, 400 ildə danışsam bezmərəm. Sevirəm həm vətənimi, həm xalqımı, həm sizləri. Həm Sərdar bəy, həm Elçin bəy, həm Əqşin bəy, həm Qərb Azərbaycan İctimai Birliyinin hər kəsini. Əmriniz uzun olsun. Əmriniz uzun olsun. Sənədar xanım. Sərdar bəy, minnətdarıq. Elçin bəy, minnətdarıq. Bizə zaman ayırdığınız üçün. Təşəkkürlər. Allaha emanət olun. Belə, hörmətli Sərdar bəy, dəyərli dostlar. Biz qonaqlarımızla xudahafizləşdik. Xeyli müddət çəkdi. Bizi izləyən dostlara dərin təşəkkür edirik. Gecənin bu vaxtı bizlərdən bir yerdə oldular. Buyurun Sərdar bəy. Gördüm ki, buyuracağım o ki, bir sağlıq, bir nazatlıq olsun. Ola mən biraz bu Qərb Azərbaycanlılarla bağlı fərqli şeylər istəyirəm. Amma bu gün də mən hesab edirəm ki, belə Sən Bay xanım və Mürvət bəy. İndi maraqlı dərəldər, adamlar nə istəyirlərsə onu danışdılar. İndi mən mütləqdə hamı belə danışmalı deyə bir kural yoxdur. Mən indi özümün bəlkə mən bu məsələdə biraz o istəklərim biraz maksimaldır. Amma bütün hallarda adamlar ən azından danışmaq və bir şeylərə hərəkət istəmək lazımdır. İstəməsən hərəkət olmaz. Ona görə də hamısı var olsun, hamısı da nə bilim, Allah bəxtiyar eləsin, yollar açıq olsun. Təşəkkürlər Sərdar bəy. Sən də çox yorduq. Gecən xeyirə qalsın. Var olasın. Allahım amin. Sağ olun dostlar. Hər birinizə ayrı-ayrılıqda minnətdarıq. Sabah birinci proqramımızda Bakı vaxtı ilə saat 7-də artıq danışdıq. Qonağımız hörmətli polkovnik İsa Sadıqov olacaq. Gecəniz xeyirə qalsın. Hər kəsə təşəkkürlər. Sağ olun. Kimi, öl özün kimi. Yataqdan şərəfsiz ad olmaz oğlum. Dartılma əllərdə sən rezin kimi. Yırtıq səhərlərə su dolmaz oğlum. Uyma var dövlətə, aldanma şərə. Nə xoşdur çalışıb batasan tərə. Gözəl ağrılara, işgəncələrə, kişi qəpiklərə satılmaz oğlum. Dinli ürəyimin har-har ayını, sığalla qaldırmaq olmaz ayını. Anqırar axtarar, tapar tayını eşyəyə döyməklə. Atılmaz oğlum. Bunu sırğı ilə qulağından as. Kölgədə yatanın kölgəsi olmaz. Hər Gürgəz Abbasın Gürgəzi olmaz. Səni sevən ürəkdə o dolmaz oğlum, sən sevən ürəkdə o dolmaz oğlum.